əcnəbilərlə izdivacdan yarımayanlar. Ya uşaqları əllərindən alınıb, məhkəmə işləri olub. Xanımların xarici vətəndaşları seçməsinin qəribə səbəbi. Buradan getməyin yolunu oxumaqda deyil də, məhz ailə qurmaqda görürlər. Məktəb növbətçiliyinin yeni metodu. Mənim sinifim yox, bizim məktəbimiz prinsipidir. Şagirdlər mühafizə klubu yaratdılar. Məktəbimizdə neçə dənə hadisələrin qarşısı alındı. Karşering bizdə aktivləşdirilə bilərmi? Bu biznesə müsbətdir, xeyirdir. Avtomobilləri skuter kimi icarəyə götürə biləcəyik. Yoldan keçən bir müştəriyə 20 dəqiqə, yarım saatlıq maşın vermək məncə məntiqsiz olur. Səhərin bu erkən çağında xəbər almaq və xəbər vermək ümidi ilə gözünü ayırbaya dikənlər. Gözünüz, könlünüz açılsın deyə buradayıq. Sabahınız xeyir, mən Rahil Sayadoğlu və dəyərli əmkarım Sevda Rəsul qızının təqdimatında günə doğruya baxırsınız. Sabahınız xeyir, gününüz uğurlu keçsin. Bəli, yenə də gəlmişik olanla bitəndən danışaq. Nələr yaşandı, nələr baş verdi, hansı məsələlər gündəmdə idi, sosial şəbəkələr, sosial onlayn media. Eyni zamanda əməkdaşlarımızın hazırladığı reportajlar və sizdən gələn mesajlar. Verilişimizin istiyotu 0-50-201-93-93 qaynar xəttimiz, Facebook və Instagram səhifələrimiz ixtiyarınızdadır. Fikirlərinizi yazıb göndərə bilərsiniz, səhifələrimizi bəyənə bilərsiniz. Təkliflərinizi, tənqidlərinizi təhqirə keçmədikcə yazıb göndərə bilərsiniz. Yazılan mesajlar nəzərimizdədir. Hələlik isə keçirik xəbərlərə. Nələr var idi manşetlərdə? İtaliyanın siyasəti Fransaya nümunə olmalıdır. Bu, kimin sözü indi biləcəksiniz. İtaliyanın bölgə ilə bağlı yürütdüyü siyasət Fransaya nümunə olmalıdır. Bu barədə Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə bildirib. Nazirliyi rəsmisi qeyd edib ki, İtaliya tərəfinin həm münaqişə, həm də post-münaqişə dövründə bölgə üzrə sərgilədiyi siyasət və yanaşma daim balanslı olub. Hesab edirik ki, İtaliya tərəfindən yürüdülən bu siyasət başda Fransa olmaqla bəzi Avropa ölkələrinə nümunə olmalıdır, deyə o bildirib. Sülh məramlılar Xocalıda mina təmizləyəcək xəbəri ilə davam edirik. Rusiya sülh məramlıları Xocalıda mina təmizləmə əməliyyatlarına cəlb ediləcək. Bunu ANAMA İdarə Heyətinin sədri Vüqar Süleymanov deyib. Qeyd olunub ki, Rusiya sülh məramlı kontingentinin mina təmizləmə əməliyyatlarına cəlb olunması prosesi ilə bağlı müəyyən sənədləşmə işləri gedir. Artıq onlar akreditasiyadan keçə bilər. Qeyd edək ki, sülh məramlıların Azərbaycandakı xidmət missiyası 2025-ci ilin noyabrında başa çıxır. Niyə çıxıb getmədilər ki? İşlər var da, görsünlər, minalarımızı təmizləsinlər. İnşallah söz verirlər ki, gedəcək. Texnikalar, itlər və canlı qüvvələr yaxın vaxtlarda Xocalıda mina təmizləmə prosesinə cəlb olunacaq deyirlər. Bəli. Görək zaman nə göstərəcək? Külək hansı fəsadları törədib? Güclü külək nəticəsində şəhərdə 20 ağac sınıb, 30-dan çox ağacın budaqları qırılıb. Bütün hallarda Bakı Şəhər Yaşıllaşdırma Təsərrüfatı Birliyinin əməkdaşları tərəfindən sınan ağaclar, kəsilib zədələnlər, budanıb, ərazi təmizlənib. Yeni Günəşli doğumlu mərtəbəli yaşayış binasının 5-ci mərtəbəsinin eyvanında peyk antenası qopub. Vay, vay, vay. Bayılda yaşayış evinin dam örtüyünün qopub düşdüyü məlumdur. Masazada 3 mərtəbəli qeyri yaşayış binasının dam örtüyü vətəndaşlar üçün təhlükə yaradıb. Güclü külək səbəbi ilə Respublika Təcili və Təxris Alınmaz Tibbi Yardım Mərkəzindən 4 ünvan üzrə 5 müraciət qeydə alınıb. Bax belə, dünən biz də bir mənzərəni şahid olduq. Kimisə eyvanından külək pal-paltarı yerə təzə kostyumunu, qəstumunu külək uçurur, ağaç baxsar uçurur. Mən bilən o uzaqdan gəlməz, uzağa Mətbuat prospektindən gələr də bizim getdiyimiz yolda. Mətbuat prospekti həndəvərində kimisə pencəyi, köynəyi, şalvarı yoxa çıxıbsa... Axırıncı dəfə dünən. Ən son, eyvandan çıxıb bir daha geri qayıtmayıb. Küləyin işidir bu. Sonuncu dəfə də Mətbuat prospektində. Nəşriyyat, Azərbaycan nəşriyyatından üzbəyə üzbəyə. Binasının qarşısında görülüb, ondan sonra aqibəti necə oldu bilmərim, üstündən maşınlar keçirdi. Keçmiş olsun. Özü də təzə idi, baxırdın ki, dedim kimsə yuxudan durub ailə münaqişəsi yaradacaq ki, hanı mənim qəstumum. Digər bir xəbərlə davam edəcəyik. Bu da maraqlı məsələdir. Deyirlər ki, çox uşağı olanlar məsuliyyətə cəlb edilə bilər.
Hələ də qohum qonşunun təsiri ilə ildə bir dəfə dünyaya uşaq gətirən ailələr var. Düşünürlər ki, uşağın ruzisini Allah verər ya da dövlətdən sosial yardım almaqla övladımı saxlaya bilərəm. Bu fikirləri kulturoloq Aydınxan Əbilov bildirib. Onun sözlərinə görə müasir dövrdə qiymətlərin hər gün bahalaşdığı vaxtda 3-dən çox uşaq dünyaya gətirmək doğru deyil. Ekspert məsuliyyətsiz valideynlərin cinayət məsuliyyətinə cəlb edilməsini təklif edir. Həm maraqlıdır, həm müzakirə olunacaq məsələdir. Aktualdır. Çünki düşünmürəm ki, hər kəs dövlətdən sosial yardım alacaq deyə uşaq dünyaya gətirir. Çünki onsuz da bilir ki, sosial yardım o qədər əl çatan deyil. Əməlli başlı mübarizə lazımdır o sosial yardım əldə etməkdən ötürü. O ki, qaldı onun bunun fikrinə, bu fikirlə də razı deyiləm. Yəni, elə adamlar var ki, uşaq olsun istəyir də. Amma belə mənzərələr varmı? Adamın ürəyi ağrıyır bəzi ailələrə baxanda ki, onsuz da sən öz vəziyyətini bilirsən. 4 uşaq, 5 uşaq. Yazıq deyildim o uşaqlar. Bir də məsələnin bu tərəfi var. Ona görə də bu mövzunu düşünməyə dəyər deyə düşünürəm. Tam orta təhsil səviyyəsi üzrə martın 3-də keçirilmiş buraxılış imtihanında 300 bal toplayan 14 şagirdin 13-ü qızdır. Bunu Azərbaycan Milli Elmlər Akademiyasının Folklor İnstitutunun aparıcı elmi işçisi Elyar İslamoğlu deyib, son zamanlar elmi işlə məşğul olanların, akademiyada çalışanların da əksəriyyəti qadınlardır. Orta məktəblərdə də qadın müəllimlərin sayı üstünlüyü təşkil edir. Kişilər həm elmdən, təhsildən, həm də məktəbdən sürətlə uzaqlaşırlar deyir. Bunun da bircə səbəbi var, maaş azlığı deyə Elyar İslamoğlu əlavə edir. Yəni, ailə saxlamaq yükü daha çox kişilərin üstündə olduğundan belə sadəcə maaşla kifayətlənə bilmirlər əksər sahələrdə, ona görə də məcburdurlar başlarının çarəsinə baxmağa. Bunun da təsiri var əlbəttə. Bayram namazı nə zaman qılınacaq? Bilmək istəyirsinizsə, diqqətiniz bizdə olsun. Bayram namazında iştirak etmək istəyənlər səhər saat 8 radələrində məsciddə olurlar. Bu sözləri Qafqaz Müsəlmanlar İdarəsinin sədr müavini Fuad Nurullayev deyib. Bayram namazı bəzi məsciddlərdə 8, 9, 9.30-da qılına bilər. Hələ ki, fərq yoxdur. Qafqaz Müsəlmanlar İdarəsi əmr yox, tövsiyə verir və Nurullayev qeyd edib ki, Ramazan ayı mart ayının 11-də başlayıb, aprelin 10-11-də Ramazan bayramı qeyd olunacaq. Bayram namazı da aprelin 10-unda qılınacaq. Allah oruc və namazlarınızı qəbul eləsin deyirik və təqvimlə davam edəcək. Bu tarix hansı hadisələrlə əlamətdardır, kimlər gəlib, kimlər gedib dünyadan xəbərimiz olsun. Aprel, böyük zəfərin başlanğıcının son günü, Azərbaycan üçün 4 günlük şərəfli müharibənin il dönümüdür. Bu döyüş tariximizə Aprel döyüşləri adı ilə yazıldı. Aprel döyüşləri gözü doymayan düşmənin atəşkəsi pozması ilə başlasa da bizim qələbəmizlə bitdi. Çünki artıq Azərbaycan ordusu onların həmin torpaqları bizdən aldıqları dövrdəki kimi zəif deyildi. Nəticədə əskərlərimiz Göranboy rayonu və Naftalan şəhərinə təhlükə yarada biləcək Talış kəndi ətrafında yüksəklikləri, eləcə də Seysulan məntəqəsini azad edib, Füzuli rayonu istiqamətində yerləşən Lələtəpə yüksəkliklərində nəzarəti ələ keçirdilər. Tarix boyu heç bir qələbə şəhidsiz yaşanmır. Həm aprel döyüşlərində, həm də ondan sonrakı qələbələrimizi onların qanı, qazilərimizin sağlamlığı, igid Azərbaycan oğullarının şücayəti və ümumi Azərbaycan ordusunun gücü sayəsində yaşadıq. İndi isə keçirəm tarixdə bugün dünyaya gələn, dünyadan köçən və digər yaşananlara. Təqvimə nəzər salanda öz-özümə dedim ki, sanki bugün incəsənət günüdür. İrəliləyən dəqiqələrdə mənimlə razılaşarsınız. Çünki bugün təqvimdə ancaq yaradıcı insanlardan danışacağım. Başlayaq musiqiyə həsr edilmiş 23 illik ömürdən, Asəf Zeynallıdan. Milli romans, piano və simfonik musiqinin banisi 1909-cu il aprelin 5-də dünyaya gəlmişdi. Üzeyir Hacıbəylinin sinfini bitirən Zeynallı, Tofiq Quliyev və Qaraqarayevə dərs demişdi. Bülbüllə isə dost idi. Hətta onlar bir yerdə Azərbaycan musiqilərini toplamaq üçün çalışmışdılar. Onun Ölkəm, Sərhədçi, Çadıra romansları milli vokal musiqimizin incilərindəndir. Azərbaycan musiqi tarixində uşaq musiqisi repertuarının da əsasını o qoyub. Təəssüf ki, yaradıcılığının inkişaf etdiyi bir dövrdə 23 yaşında dünyasını dəyişdi. Lakin bu qədər qısa ömür sürməsinə baxmayaraq, bugün də musiqiçilərimiz onun verdiyi töhfələrdən yararlanır. Elə 1929-cu ilin 5 aprelində dünyaya gələn digər musiqiçimiz dünya şöhrətli piyanocu, Azərbaycan SSR-i xalq artisti Çingiz Sadıqov da konsertlərində onun da əsərlərini ifa etmişdi. Çingiz Sadıqovun dünyanın bir çox ölkəsində, həmçinin Amerikanın 40-a yaxın şəhərində konserti təşkil olunub. Hətta 80 illik yubileyi münasibəti ilə Amerika Kongresinin keçmiş spikeri Nancy Pelosi də Çingiz Sadıqova təbrik məktubu göndərmişdi. Məşhur Azərbaycan müğənniləri Rəşid Behbutov, Bülbül, Müslüm Maqamayev, Fidan və Xuraman Qasımovalarla işləyib onlar
oyunları Royal'da müşayiət etmişdi. O isə Qədir Rüstəmovu, Rübabə Muradovanı, Səxavət Məmmədovu və başqalarını gitarada müşayiət etmişdi. Xalq artisti Rafiq Hüseynov. Azərbaycan xalqı isə onu Rəmiş adı ilə sevmişdi. Rəmiş Azərbaycana yad olan musiqi aləti gitaranı bizə sevdirib doğmalaşdırmışdı. O təkcə gitarada deyil, həm də tar, piano, qarmon və s. Azərbaycan xalq çalğı alətlərində peşəkar şəkildə ifa edə bilirdi. Hələ uşaq yaşlarındaykən yay aylarında tez-tez çimərliyə gedərmiş. Çimərliyə azərbaycanlılarla yanaşı çoxsaylı ruslar da gəlirdi. Rəmiş rusların gitarasını alıb Azərbaycan mahnıları və muğamlarını ifa edirmiş. 76 il ömür sürən xalq artisti aprelin 5-i 2021-ci ildə müalicə aldığı xəstəxanada dünyasını dəyişmişdi. Sonda isə Cem Karacanı yad edək. O da 1945-ci ilin aprelin 5-də dünyaya gəlmişdi. Yalan olur bir gönül yalan, yaşadığın aşkın sədan yaradandır. Bak kalan hayatım ne garip ol, hayat çok garip. Önemli insanlar, önemli hadiseler, her birini kısaca yad ettik. Dünyadan köçenler Allah'tan rahmet diliyirik. Hayatta olanları, doğum günü olanları bərbaşdan təbrik edirik ve günlən gözləntilərlə Devam edecek. Bugün Brüssel'de Avropa İttifakı, Amerika Birleşmiş Ştatları, Ermənistan üçtərəfli görüşü baş tutacak ve görüşte Ermənistan'a yardımlar edilmesi müzakirə ediləcək deyirlər. Bugün Biləsuvar rayonu 19 yaşayış məntəqəsində qaz təchizatı dayandırılacak. Qaz sızmasının ləğvi ilə əlaqədar 19 yaşayış məntəqəsi olmaqla 16 min abonentin qaz təchizatı saat 10-dan işler başa çatana dək müvəqqəti olarak dayandırılır. Belə bir məlumat var. Nə oldu bu qaza? Hər gün qazla bağlı xəbər var. Daha bir gözləntimizdə yenə qazla bağlıdır. Binəqədi rayonu 7-ci mikrorayon Abay Kunanbayev küçəsində yeraltı qaz xəttində aşağı olunmuş qaz sızmalarının ləğv olunması və Biləcəri qəsəbəsi Məlik Aslanov küçəsi ünvanında qaz xəttinin dayaqlar üzərinə qaldırılması məqsədi ilə bugün saat 10-dan etibarən qaz təchizatı dayandırılacaq. Qaz təchizatı dayandırılan müddətdə Binəqədi rayonunun Abay Kunanbayev, Fərman Məlikov, Süleyman Sani Axundov, İlham Hacıyev küçələrində və Biləcəri qəsəbəsinin Məlik Aslanov küçəsinin qaz təchizatına müvəqqəti fasilə yaranacaq. Diqqətli olmağınızda fayda var. Bütün belə çıxır ki, borularda sızma var imiş. Gör nə qədər bu sızma. Bununla bağlı bir sürət hazırlanır. Məncə də bu qədər sızma olar. Nə oldu? Bütün ölkənin ərazisindən keçən qaz xətləri sızır. Sızır da, nəyin qalmasın? Nə, süzgəcdən keçir bu. Boru nə olub ki, bor ya? Sızmasa bu qədər dayandırmazlar ki. Hər gün yoxdur. Nə bilim valla, bəlkə mənim bilmədiyim şey var. Məsələn araşdırmaq lazım. Amma maraqlı gəlir də hər gün bu xəbəri çatdırdıq da elə bir gün yoxdur mu ki, sızma olmasın? Bugün Ramazan ayının 26-cı günüdür. Qafqaz Müsəlmanları İdarəsinin açıqladığı Ramazan təqviminə əsasən bugün iftar vaxtı 19:24-dədir. Allah orucunuzu qəbul eləsin. Amin. Daha nə qalıb? Heç nə. Bayram gəlir. Anonslara keçəkmi? Keçək. Keçək anonslara. Əcnəbilərlə izdivacdan yarımayanlar. Ya uşaqları əllərindən alınıb, məhkəmə işləri olub. Xanımların xarici vətəndaşları seçməsinin qəribə səbəbi. Buradan getməyin yolunu oxumaqda deyil də, məhz ailə qurmaqda görürlər. Məktəb növbətçiliyinin yeni metodu. Mənim sinfim yox, bizim məktəbimiz prinsipidir. Şagirdlər mühafizə klubu yaratdılar. Məktəbimizdə neçə dənə hadisələrin qarşısı alındı. Karşering bizdə aktivləşdirilə bilərmi? Bu biznesə müsbətdir, xeyirdir. Avtomobilləri skuter kimi araya götürə biləcəyik. Yoldan keçən bir müştəriyə 20 dəqiqə yarım saatlik maşın vermək məncə məntiqsiz olur. Maraqlı məsələdir bu da. Birazdan ətraflı sujet təqdim edəcəyik. Çox maraqlı məsələdir. Yeni dönəm gəlir Azərbaycana. Dünyada populyar olan bir məsələni bizdə də tətbiq edə bilərlər. Bu haqda bir qədər sonra. Bizim isə müzakirə mövzumuz bugün valideynlərlə bağlıdır. Amma məsuliyyətsiz valideynlərlə. Hansı ki onlar öz hərəkətləri ilə, həyat tərzi ilə məsuliyyətə cəlb olunmalıdırlar. Siz belə düşünürsünüzsə ki, bax bu valideynlər və yaxud da bunu edənlər bu haqda fikirlərinizi yazın, bizimlə bölüşün. Hansı valideynlər məsuliyyətə cəlb olunsun? Ətrafınızda əminəm ki, belə valideynlər var. Onlarla bağlı fikirlərinizi valideynlərin məsuliyyətə cəlb olması ilə bağlı xəbər oxuduq biraz bəli, öncə. Bəli. Yəni buradan yola çıxaraq bu məsələni öyrənmək istəyirik, bilmək istəyirik ki, kimlər hansı valideynlər sizcə məsuliyyətə cəlb olunmalıdır? Bu fikirlər razısınız? Elə çox uşaqlı valideynlər də bu məsələnin içinə qata bilərsiniz. Bəli, o barədə də yaza bilərsiniz ki, ümumiyyətlə bu fikirlər razısınızmı?
Siz yazın gəlsin 0-5-201-93-93-ə Facebook və Instagram səhifəmizə, biz isə qısa fasiləyə ayrılırıq. Biz də bir qurtum çayımızı içək. Bir daha sabahınız xeyir olsun. Günə doğrunun sadiq və təsadüfi tamaşaçıları Azərbaycanın, eləcə də Azərbaycandan kənardan dörd bir yanından bizə baxanlar. Xoş gördük. Doğru ünvandasız. Təşəkkür bizi izlədiyinizə görə. Bugün bir çox məsələləri müzakirə edirik. Anonslarda izlədiyiniz o birinci məsələ var idi. Əcnəbilərlə ailə qurub xeyir tapa bilməyənlər, yarımayanlar. Əslində o xoşbəxt ola bilməmək fərqi yoxdur, əcnəbiyə baxmır. Elə ölkə daxilində də nə çox izdivac yarıda dayanır, biz onu görürük. Amma bir də əcnəbilərə ümid bağlayıb, ölkədən gedəcəm və yaxud da güzərimi dəyişəcək deyə bəli, xəyallar quran xanımlar olur, bəzən bəylər olur, bilmirəm. Onların sonu bir çox hallarda deməyim, bəzən yaxşı olmur. Elə bu yaxınlarda, Sumqayıtda o qızını qətlə yetirən ata, türk. O qədər türklə ailə qurub xoşbəxt olan var ki, söhbət bundan getmir. Amma çox hallarda da olur ki, boşanma zamanı, aylıq zamanı, və yaxud da bir başqasınla, bir əcnəbi ilə ailə qurur. Hələ də uşaqlarla bağlı. Ay, sağ ol. Sonralar o çox ciddi problemləri, o bir məsələni araşdırmışıq. Elə bununla bağlı fikirlərinizi bizimlə bölüşə bilərsiniz. Kimlərlə ailə qurmalı, ümumiyyətlə ailə qurarkən əcnəbi yerli seçimi etməlimi? Məsələn, bizim sorğuda iştirak edən xanımların 99% deyək ki, əcnəbi nədir? Özümüz, öz millətimiz, başqa irqin başın buraxın. Belə bir yanaşmaları var. İndi birazdan biz bu barədə sujetimizi təqdim edəcəyik. Günün müzakirə mövzusu isə həm də valideynlərlə bağlıdır. Hansı valideynlər məsuliyyətə cəlb olunsun? Bu barədə fikirlərinizi gözləyirik. Bununla bağlı xəbərlərimiz dolacaq, telefon bağlantılarımız dolacaq. Top dolu bir buraxılış sizi gözləyir. Ona görə də izləməyə peşman olmayacaq. Bakıda güclü küləyin fəsadları ilə bağlı xəbərlə davam edirik. 112 qaynar telefon xəttinə güclü külək səbəbindən Suraxanı Yeni Günəşli qəsəbəsi Demasi 28 ünvanında yerləşən 10 mərtəbəli yaşayış binasının 5-ci mərtəbəsinin eyvanında PEK, oyuna bax, PEK antenasının qoparaq asılı vəziyyətdə qalması və ətrafdakı insanlar üçün təhlükə yaratdığı ilə bağlı xəbər daxil olub və dərhal əməkdaşlar əraziyə cəlb olunublar, anteni oradan yığışdırıblar. Bir başqa ünvanda isə biz görürük ki, Bayılda Əli Nəzmi küçəsi 3 ay ünvanında evin dam örtüyü qopub düşüb, nəticədə belə bir vəziyyət yaranıb. Fövqəladə Hallar Nazirliyinin müvafiq şöbəsində əməkdaşları xilas edicilər. Əslində, çox əsmədi, amma güclü əsmədi. Var idi, çox əsmədi. Gün boyu davam elədi. Uzun müddət davam eləmədi. Gün boyu. Çox güclü deyil, daxı gün boyu. Bəzi yerlə, o yerdən yerə fərq var, o da var. Ola bilər. Daha sonra Masazırda Ələqə Vahid küçəsində 3 mərtəbəli binanın yaşayış binasının dam örtüyü vətəndaşlar üçün təhlükə yaradıb. Dərhal ora ünvanlanıblar, ezam olunublar və təhlükəni aradan qaldırıblar. Görüntüləri izləyirsiniz. Bu əməliyyat çəkilişdir Fövqəladə Hallar Nazirliyinin. İş prosesini işıqlandıran əməkdaşlarının kadrlarıdır. Bəli, özlərinin rəsmi saatində yayılmalı. Bəli, bəli. Bu antin mənə şey oldu. Baba, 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 kimi? Özü çox deyib, bizdə belə çanaq antenaları olan evlər. Köhnə binaların əksəriyyətində var. Sonralar kabel televiziyaları çıxdı, kabellən kanallara baxmaq. Ona görə bu antenların biraz dövrü getdi sanki. Amma bölgələrdə çox da, məsələ deyim ki. Bölgələrdə əlbəttə çox. Demək olar ki, böyük əksəriyyəti anten, çanaq antenidir. Sadəcə olaraq bölgələrdə o qədər də çox mərtəbəli binalar yoxdur deyə, fərdi yaşayış evlərdir. Amma dünən bir sən nə diqqətmi çəkdi? Hidrometeorologiya bürosunun məlumatına, Gürşad xanının məlumatına görə, dünən günün birinci yarısında ölkədə ən güclü külək tər-tərdə idi. Yəni, Bakı küləklər şəhəridir. Amma bir anlıq güclü külək ünvanını dəyişib tər-tərə keçmişdim. Sosial media gündəmi ilə davam edəcəyik. Sosial şəbəkələr nələr paylaşılır, bizə nələr göndərilir, baxaq, bəzi videolara şərhimiz olacaq. Süjetə istedadlı gənclərin ifası ilə başlayırıq. Tarla gitaranın tandemi bu gənclərin ifasında olduqca uğurlu alınır və izləyicilər tərəfindən də xeyli bəyəni topluyur. Ötən gün Bakıda müşahidə olunan güclü külək daşınan yükləri havaya uçurdub və yük daşıyan əməkdaşlara çətin anlar yaşadıb. Müzik
Bəli, gördüğünüz gibi burada kent yumurtası satılır. Ama bura futbol məbədlərindən biri olan Zabrat stadionudur. Bir vaxtlar futbol azarkeşlərinin sevimli məkanı olan Zabrat stadionu hazırda baxımsız vəziyyətdədir. Zabrat stadionunun sonra gelme otaqlarında toyuq saxlayırlar. Vətəndaş iddia edir ki, stadionun soyunub geyinme otağında indi toyuq saxlanılır. Qapısının üzərinə isə yumurta satışı elanı yapışdırılıb. Zabrat stadionunun indiki halı. Azərbaycan Respublikasının vətəndaşı İmişli rayonu sakini Həmmədov Faiq isimlər adıyla. Faiq adlı İmişli sakini internetin sürətinə etiraz əlaməti olaraq modem aparatını öz üzərinə bağlayıb və internet xidməti göstərən şirkətə zəng edərək problemi şirkətin əməkdaşına çatdırıb. Şəxsən indi hal-hazırda sizinlə danışa-danışa mən modemi skoçlamışam bədənimə. Çünki 5 metr, 6 metr uzaqlaşandan sonra mən heç bir internetdən istifadə edə bilmirəm. Daha doğrusu, yəni zəif olur. 21 manat ödədiyim halda mən internetdən rahat istifadə edə bilmirəm. Şəhid Ramil Rızaevin Buffy adlı iti bir neçə ay əvvəl bu foto ilə gündəmə gəlmişdi. Aylar keçsə də Buffy'nin öz sahibinə olan sevgisi azalmır. Görüntülər TikTok'da paylaşılıb. Elə son görüntüdən, son videodan başlayası olsaq, Allah rəhmət eləsin şəhidimizə. Amin, amin. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Tez-tez mənim də qarşıma çıxır onunla bağlı, Buffy ilə bağlı görüntülər. Ümumiyyətlə, bizim bu həyatın... Həqiqətən bəzi insan, belə köbud da səslənsə, belə deyirlər ki, it kimi sədaqətli. Bəli, bəli, bəli. Yəni, var da onun. Ümumiyyətlə, Buffy haqda görüntülər tez-tez paylaşır şəhidin ailəzvləri. Deməli, məzarlıqdan içəri girən kimi it düz məzarın üzərinə qaçır. Yəni, ayrı istiqaməti seçmədən birbaşa öz sahibinin üzərinə doğru, onu tanıyır, onu hiss eləyir. Yəni, bir heyvanın öz sahibinə olan sədaqətinin məncə zirvəsidir bu. Biz bu cür hekayələr zaman-zaman əcnəbi ölkələrdə filan da görürdük. Xatiko var, ona filmdə çəkmişlər. Məncə, Buffy üçün də nəsə bir şey... Yaratmaq olar, həqiqətən təsirlidir. Bizim Azərbaycanın bu vətən müharibəsi və ondan sonraki dönəmdəki şəhidlərinin hərəsinin bir hekayəsi, hərəsinin bir taleyi, öz qisməti oldu. Bəzi şəhidlərimizdə isə bax belə bir öləndən sonra da, yəni şəhid olandan sonra da onların hekayəsi davam edir sanki, fikir verirsən. Yəni onlardan qopa bilməyən ailə özüləri təbii ki bir yanda, bir də onların sədaqətli dostları da, bax belə... Canlılar da onların qopa bilmirlər. Allah rəhmət eləsin şəhidimizə. Şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Allah ordumuzu qorusun. Həqiqətən neçə-neçə cavan oğullarımız getdi. Onlar sayəsində də biz bugün burada qürurla, fəxrlə 30 ilə yaxın işğal altında olan torpaqlarımızın azadlığından danışırıq, Xocalıdan danışırıq, Xankəndidən danışırıq, orada dalğalanan bayraqlarla fəxr edirik. Allah rəhmət eləsin hər birinə, həqiqətən onların haqqı ödənməz. Yəni, insan öz canından dəyərli nə var ki, o canı belə bu xalq üçün verə bilərsə, bizim onlar haqqında nə qədər danışsaq, nə qədər onlarla bağlı məlumatlandırmalar təqdim eləsək, sujetlər çəksək, yenə də borclarını ödəyə bilmərik. Nə borclarını ödəyə bilər, nə də yox, boşluqlarını doldura bilərik, sözsüz. Ailələrinə də səbir diləyirik. Amin. Və digər görüntülər də var idi. Sujətdə digər görüntülər də var idi, maraqlı. Həqiqətən, dünən külək. Külək dünən necə uçurtdu hər şeyi, aləm qarışmışdı. Mən başa düşə bilmədim əslində, orada nə uçurdu? Bax, orada ümumiyyətlə ayrı-ayrı məsələlərdir. Bir kiminsə ofis ləvazimatları uçub, baba. Ofis ləvazimatları? Qovluqlardır, bəli. Və yaxud da hansısa tikinti materialına doxuşur, bilmirəm. Mən onu... Bilmirəm, qovluqlara bənzətdim. Orada nəsə daşıyırlar. O uçan yerdə, Allah uzaq eləsin, biri gedib o patpres, nə deyirlər onu Azərbaycan? Avtomobil ön şüşəsində. Ön şüşəsində yapışıb eləsə, böyük qəza baş verərək, sürətli yoldur, çox zolaqlı yoldur, çox çətindir həqiqətən. Yaxşı qutardıq, bugün o küləkdən əsər əlaməti yoxdur, çox şükür. İnternetin sürəti çox ciddi problemdir. Azərbaycanda bölgələrdən xüsusilə bizə çox, bax, bir problemi gedib ictimailəşdirmək üçün gedib bir sujet hazırlasan bu qədər təsirli olmaz. Bu cavan oğlan bu məsələni bu şəkildə gündəmə gətirərək
Bir sən TikTok'da ne kadar baxış sayı toplayıb adam? Yəni, məsələni əməlli başlı ictimailəşdirmiş oldu. Etiraz alamadı. Yəni, internetdə sürət o kadar yoxdur ki, deyir, o kadar azdır ki, mən məcburam deyir, modemi öz üzərimə skoşlayım, bağlayayım ki, uzaq düşmür. Çünki bir 3 metr o tərəfə, o bir otağı keçirəm, tutmur. Uzaq düşməyə, bu yazıq adam hələ həyat evindədir. Bina evində belə bu otaqdan o bir otağa keçirsən, Allah tutmur, haqqı, tutmur, zəif olur. Keçirsən, zəif gəlmir. Keçən dəfə o internet çəkəndə deyir ki, koridora, dəhlizə qoysam olar o aparatı. Deyirəm, axı, qonaq otağında tutmur o internet. Zəifləyir. İndi... Yenidən yerini dəyişdirmişik, gətirmişik bu tərəfə. Əlimizdə o aparatla gəzək. O vaxt ev telefonları var idi, tokda əziyyət çəkirdin, haradasa gedib danışanda. Onu da elə formaya saldılar ki, artıq əlini alıb gedib başqa otaqlarda danışmaq olurdu. İndi bu Wi-Fi aparatlarını neyiniyə? Ya onları da kabelsiz eləyin, hara getsək, bu da qaqaşım üstümüzdə gəzdirək. Kamikadze kimi görünür, üzərimə bomba bağlamışam. Vallahi da, nəsə bir çıxış yolu tapmaq lazımdır. Özü əməlli başda da pul ödüyür də, 21 manat pul ödəyir. Niyə bunun sürəti yoxdur? Əməkdaş da deyir, biz xətti yönləndirəcəyik müvafiq əməkdaşa filan, nə desin, amma həqiqətən də problem var, çarəsi də hələ ki yoxdur, təəssüf ki. Qısaca olaraq futbolumuza da bir qısaca şərh verək. Azərbaycan futbolu ürək açan vəziyyətdə deyil, illərdir. Baxmayaraq ki, kiçik uğurlarımız olur. Qarabağın timsalında Azərbaycan xalqı az çox sevinir. Amma ümumi mənzərə ürək açandı mı? Yox. Zabrat stadionda mən heç vaxt olmamışam. Açığı bilmirəm oradan əvvəl necə böyük stadion olub. Amma bilənlər bilir ki, orada bir vaxtlar əməlli başda stadion olub, soyunub geyimi otağı olub orada. Bax, indi üzərində kənd yumurtası satılıb, yapışdırıblar. Toyuqların eşənək yeridir. Toyuq hininə çevrilib. Yəni, bu Azərbaycan futbolu üçün rüsvayçı görüntüdür. AFFA rəhbərliyi dəyişdi. Rövşən Nəcəf, Azərbaycan Futbol Federasiyaları Asosiasiyasının yeni rəhbəri seçilib, yeni komanda gəlib ümumiyyətlə AFFA-ya. Ümid edirik ki, onların gəlişi Azərbaycan futbolunun öz təsirini göstərəcək. Biz bunu ancaq ümid edirik, gözləyirik. Elə bölgələrdə də stadionların vəziyyəti bundan geri qalmır, əksəriyyətlərdə belədir. Ona görə də çox xarşı edirik. Məsələn, məndə olan məlumata görə... Həvəs artsın da, heç olmaz o ərazidə yaşanır. Şəki var, Şəki klubu var, Şəki City. Şəkinin təmsil edən futbol region liqasında oynayır səhvləmizə. O klubun sponsor olmadığına görə, onlar azarkeşlərinin kart nömrə hesab köçürməklə dolanırlar. Yəni, onları elə saxlayırlar. Onların səhifələri Facebookda paylaşır ki, kart hesabımız budur. Kim Şəkidə futbolun inkişafının qalmasını istəyirsə, bizə dəstək olsun. Mən axır vaxtlarda mən də Şəkidəki stadionda görməmişəm, yəni yalan demiş olaram, amma mən gördüyümdə oranda məli başlı təmir ehtiyacı, xüsusilə qazın örtüyü ilə bağlı çox ciddi problemlər var idi, oturacaqlarla filan bağlı. İnşallah ki, bu sənin dediyin yeni komanda yenilikləri ilə gələr və hər kəs də, futbolsevərlər də bunu görərlər təsirini. Anonsları təqdim edirik, günə doğruda hansı məsələlərdən danışacağıq. Müzakirə mövzumuzu səhifələrimizdə paylaşırıq, fikirlərinizi yazıb göndərə bilərsiniz. Bugün hansı valideynlər məsuliyyətə cəlb olunmalıdır sizcə, deyə soruşuruq. Əcnəbilərlə izdivacdan yarımayanlar. Ya uşaqları əllərindən alınıb, məhkəmə işləri olub. Xanımların xarici vətəndaşları seçməsinin qəribə səbəbi. Buradan getməyin yolunu oxumaqda deyil də, məhz ailə qurmaqda görürlər. Məktəb növbətçiliyinin yeni metodu. Mənim sinfim yox, bizim məktəbimiz prinsipidir. Şagirdlər mühafizə klubu yaratdılar. Məktəbimizdə neçə dənə hadisələrin qarşısı alındı. Karşering bizdə aktivləşdirilə bilərmi? Bu biznesə müsbətdir, xeyirdir. Avtomobilləri skuter kimi icarəyə götürə biləcəyik. Yoldan keçən bir müştəriyə 20 dəqiqə, yarım saatlik maşın vermək məncə məntiqsiz olur. Anonsları sizə təqdim etdik. Xəbərlərimiz var. Eyni zamanda mesajlar da olacaq. Buraxılış ərzində Tayvandan görüntülərlə davam edək. Dünən Tayvanda, dünən yox, sırağa gün 7.4. Final göstərmişdi, sizə böyür üstə qalmışdı. Zəlzələ baş vermişdi, bəli, böyür üstə qalan binadan insanlar belə xilas edilib deyirlər. Görüntülər təqdim olunub, xilas etmə əməliyyatı aparılıb. Hualien şəhərində dağılmış binalarda qalanları xilas etmək üçün zamanla yarışıblar rəsmən. Çünki bina hər an uça bilərdi. Çox sürətli işləmək lazım idi ki, heç kim binada qalmasın. Və ehtiyatla da həssas davranmalı olublar. Çünki, bilirsən, bina o vəziyyətdədir ki, bəlkə də nə bilmək, bir siqnala dağılacaq vəziyyətdir var. Çünki Türkiyədə biz bunun bənzərini gördük. Yanlışda çökmüş binalar var idi ki, sonradan onları dağıtmaq üçün siqnal verirdi, yıxılırdı. Ona görə də hər an çökmə risk olduğuna görə xilasedicilər son dəqiqə dəyiliklə işlərini aparıblar. Amma bu zəlzələ ilə bağlı yayılan digər görüntülər var idi. Məsələn, efirdə aparıcının özünü necə soyuqqanlı aparması, xəstəxanada... Birazdan göstərəcəyik xəstəxananın görüntülərini. Ay Allah, necə belə...
artık sanki alışıblar, özlerini hazırlayıblar ona. Ve qeyd edeyim ki, rəsmi məlumatlara göre 7.2, 7.4, yani 7 baldan yuxarı zəlzələ elə belə deyil, yani bu zarafat gəlməsin heç kimə. 7.4 bal gücündə olan zəlzələ nəticəsində Tayvanda ölənlərin sayı 10'a çatıb. Mindən çox xəsarət alan var, irili xırdalı, 700 idi dünən, akşama yaxın, gecəyə səhərə 1000 oldu. Yəni, mən nəyə diqqət çəkmək istəyirəm? Zəlzələ regionu olan ölkə əslində bir növ belə olmalıdır, belə pis çıxmasın. Yəni, o qədər binalar, tikililər, infrastruktur, hər şey ona uyğunlaşdırılıb ki, yəni, 10 nəfər də, 10 nəfər də və hər birinin həyatı dəyərlidir, ümumiyyətlə, bəşəriyyətdə insan ölməsinin sözüm onda deyil. Amma bu nəhənglikdə, zəlzələdə 10 nəfər həyatını itirib cəmi. Bəli. Yəni, bu inanılmaz göstəricidir bu. Bu, həm də onların mövcud vəziyyətinin necə hazır olduğunu bir daha sübut elədi. Hər an orada güclü zəlzələlər ola bilər və orada tikilən binalar o qədər möhkəmdir ki, çox böyük itkilər olmur. Bəli. Ukraynadan görüntülərimiz var. Ukrayna hərbçiləri, ruslar... Döyüş əməliyyatlar, döyüş əməliyyatından görüntülər var, bəli. Yenidən qızışmışdı o, bilirsiniz, bəzən belə səngiyir deyirlər də, sakitləşirlər. Amma ötən günlərdə yenə də bu qarşılıqlı hücumlar davam edir, davam edir. Hər gün orada gərgin döyüşlər davam edir. Çasov Yar adlanan istiqamət var. Ruslar artıq ora çatıblar. Avdeyevkanın həndəvərində olan kəndlərin demək olar ki, bir xeyli 50%-dən çoxunu götürüblər. Bir dəqiqə Rusların, ümumiyyətlə Rusiya-Ukrayna müharibəsindən son yenilik budur. Rusların əsas hədəfi Xarkov şəhəridir. Ukraynanın ikinci ən böyük şəhəridir, ikinci, üçüncü. Önəmli olan strateji hədəf Xarkovdur. Xarkovu götürmək bu dəqiqə Kremlinin əsas hədəfidir. Gecə gündüz ora raket atılır, bombalanır. Təbii ki, Ukraynada cavabını verir. Ukraynada, Belqorada filan. Həm də Xarkovu tutmaqla Belqorada olan hücumların qarşısını almağa çalışır Rusiya ordusu, Rusiya silahlı qüvvələri. Deməli, yer altı sığınacağı tapıblar. Onların girişini partladıblar. Bəli, xüsusi mövqələrdir ki, orada gizlənirlər, onu tapırlar və orada adətən belə, mən ilk dəfə də belə yaxın məsafədən görürəm, ilk dəfə deyil də daha az hallarda olur. Adətən Ukrayna hərbçiləri nə edirlər? Dronlarla yuxarıdan partladıcı vasitə ilə atırlar, aşağını zərərsizləşdirirlər. Belə edirlər. Ümumiyyətlə, Ukraynada dron istehsalı 10 qat artıb, inanılmaz dərəcədə sürətlə böyüyür və zaman-zaman da Rusiyadakı neft emalı zavodlarına dronlarla zərbələr endirilir. O gün mən qərb mətbuatına baxıram, yazır ki, Rusiyanın iqtisadiyyatına Ukrayna dronları qərbin sanksiyalarından daha çox zərbə vurur. Belə bir başlıq vermişdilər. Təəssüf ki, müharibə davam edir. Dünyada daha nələr baş verir? Gəlin, baxaq, Samir təqdim edəcək, sonra yenə buradayıq. Fransa prezidenti Emmanuel Macron, Krokus City Hall'daki terror aktında ölkəsinin Ukrayna ilə birgə iştirakı barədə iddiamları rədd edib. O bildirib ki, buna bənzər bəyanatlar ölkəsində sadəcə gülüş doğurur. Fransa lideri eyni zamanda ölkəsinin resmi Kiyevə dəstəyə davam etdirəcəyini də açıqlayıb. Fransanın bu hücumun təşkilatçılarından biri olduğu barədə fikirlər ağlasığmazdır. Hesab edir ki, onlar manipulyasiya xarakterlidir və Rusiyanın hərbi agresiyasına haqq qazandırmaq məqsədi daşıyır. Fransanın qonşusu, Almanyanın xaricilər naziri Annalena Baerbock, Avropa və dünyadakı tərəfdaşlarının Ukraynanın hava hücumundan müdafiə ehtiyaclarını qarşılamaq üçün tədbirlər görməyə çağırıb. O, bu barədə X-da paylaşım edib. Mən, Dmitro Kulyevadan Ukraynanın təcili olaraq daha çox hava hücumundan müdafiə sisteminə ehtiyacı olduğunu eşitdim. Özümü hava hücumundan müdafiə sistemlərinin həyat xilas etdiyi Odessa və Xarkovda təsəvvür etdim. Biz birlikdə Avropadakı və dünyadakı tərəfdaşları əllərindən gələni etməyə çağırırıq, deyə Almanyanın xaricilər naziri bildirib. Ermənistanın baş naziri Nikol Paşinyan isə Brüsselə səfər edib. Bu barədə Ermənistanın Nazirlər Kabineti məlumat yayıb. Paşinyan Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı, Ermənistan üç tərəfli görüşünə iştirak etmək üçün Brüsseldədir. Səfər çərçivəsində bugün Paşinyanın Avropa Komissiyasının prezidenti Ursula von der Leyen və Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinken ilə üç tərəfli görüşü planlaşdırılır. Eyni zamanda səfər zamanı Ermənistanın baş nazirinin Amerika Birləşmiş Ştatlarının Beynəlxalq İnkişaf Agentliyinin rəhbəri Samantha Power ilə də görüşü nəzərdə tutulub. Gürcüstan hökuməti prezident Salome Zurabişvilinin Litvaya işgüzar səfərindən imtina edib. Bu barədə başnazir İrakli Kobaxidze qərar imzalayıb. Qərarın səbəbi açıqlanmayıb.
Xatırlatma üçün qeyd edək ki, səfərin aprelin 10-undan 12-sinə dək keçirilməsi nəzərdə tutulurdu. Elə Gürcüstanda olmuşkən, ölkədə hakim partiyanın xarici təhsilin şəffaflığı haqqında qanun layihəsini yenidən gündəmə gətirəcəyi barədə açıqlaması ciddi narahatlıq doğurur. Bu barədə Avropa İttifaqının mətbuat xidmətinin məlumatına deyilir. Avropa İttifaqı Gürcüstana demokratiya, qanunun aliliyi və insan haqlarının təşviki ilə bağlı öhdəliyi qorumağa çağırıb. 2023-cü ilin martında ictimai rəy və beynəlxalq reaksiyalar rəğmən bu məsələnin yenidən gündəmə gəlməsindən təəssüflənərək, qeyri-hökumət təşkilatları üçün əlverişli mühitin yaradılması, media azadlığının təmin edilməsi demokratiyanın əsasını təşkil edir. Bu, Avropa İttifaqına üzvlük prosesi üçün çox vacibdir. Digər ölkənin parlamentinə gəldikdə, Yaponiyanın hakim Liberal Demokrat Partiyası siyasi iyanələrin toplanması zamanı hesabat pozuntuları ilə bağlı kütləvi qalmaqalları əlaqədar 39 deputata qarşı intizam tədbirlərini təsdiqləyib. Müvafiq qərar Parti İntizamı üzrə Komissiyanın iclasının yekunu üzrə qəbul edilib. Belə ki, Yaponiyanın keçmiş təhsil, mədəniyyət, idman, elm və texnologiya naziri, həm də Liberal Demokratik Partiyasında ən böyük daxili partiya qrupuna rəhbərlik edən Ryu Sioneyə partiyanı könüllü olaraq tərk etmək təklif olunub. Onlar bənzər cəzanı parlamentin yuxarı palatasındakı partiyanın fraksiyasının keçmiş lideri Hirosiki Sekoya da tətbiq etmək qərarına gəliblər. Onlar əgər bundan imtina etsələr, partiyadan xaric ediləcəklər. Finlandiya hökuməti Rusiya ilə sərhədlərin qeyri-müəyyən müddətə dək bağlı qalmasına qərar verib. Qərar hökumətin saytında da yerləşdirilib. Eyni zamanda ölkənin su sərhədləri də Rusiyaya aid gəmilər üçün qapadılıb. Qərarda bu addım mövsüm dəyişikliyi əlaqədar miqrant axınının çoxala biləcəyi ilə əsaslandırılıb. O da bildirilir ki, hökumətin bu addımı uzun müddətli perspektiv üçün nəzərdə tutulub. Ölkənin Daxili İşlər Naziri də bildirib ki, rəsmi Moskva Finlandiya ərazisində təxribatlar törədilməsi məqsədi ilə sərhədə minlərlə yerli sakin toplayıb. Miqrasiya bir dövlətin digərinə müxtəlif təzyiq vasitələrindən biridir. Bununla həmin ölkə Finlandiyada təhlükəsizlik və sosial-iqtisadi vəziyyətə təsir göstərmək istəyir. Hazırda hökumət bu vəziyyətdən çıxış yollarını axtarır. Əcnəbilərlə izdivacdan yarımayanlar. Ya uşaqları əllərindən alınıb, məhkəmə işləri olub. Xanımların xarici vətəndaşları seçməsinin qəribə səbəbi. Buradan getməyin yolunu oxumaqda deyil də, məhz ailə qurmaqda görürlər. Məktəb növbətçiliyinin yeni metodu. Mənim sinfim yox, bizim məktəbimiz prinsipidir. Şagirdlər mühafizə klubu yaratdılar. Məktəbimizdə neçə dənə hadisələrin qarşısı alındı. Karşering bizdə aktivləşdirilə bilərmi? Bu biznesə müsbətdir, xeyirdir. Avtomobilləri skuter kimi icarəyə götürə biləcəyik. Yoldan keçən bir müştəriyə 20 dəqiqə, yarım saatlik maşın vermək məncə məntiqsiz olur. Məktəblərdə mühafizə klubu, məktəblərdə yox, məktəbdə, daha doğrusu bir məktəbdə belə bir şey yaradılıb. Birazdan biləcək siz söhbət nədən gedir. Məncə bütün məktəblərə nümunə olmalıdır. Şəxsən özüm baxdım, ürəyim açıldı. Marağına səbəb oldu. Bu barədə sürətimiz olacaq. Bugün biz hansı valideynlər məsuliyyətə cəlb olunsun deyə sual ünvanlamışıq. Əcnəbilərlə nikah məsələsi bizdə gündəmdədir, müzakirədədir. Bəzən bu cür nikahlar uğursuz olur və bunun səbəbi nədir, nəticəsi necə olur? Bu barədə fikirlərinizi bizimlə bölüşün, deyirik və xəbərlərlə davam edirik. Ermənistan sərhəddimizdə texnika cəmləyir xəbəri ilə davam edəcəyik. Yenə dayanmırlar. Naxçıvan istiqamətində Azərbaycanla şərti sərhəddə texnika cəmləyir. Bu barədə Telegram kanalları məlumat yayıb, qeyd olunub ki, Ermənistan yeni hərbi infrastruktur yaratmaq üçün işlər aparır. Dayanmırlar, dayanmırlar. Xüsusilə bu günlərdə bu diqqətimizi niyə çəkir? Brüssel görüşlər. Bugün Brüsseldə görüş var, önəmli görüşdür. Yeri gəlmişkən, yəqin ki, biraz sonra Fatma Zahid sizə bunu xəbərlərdə çatdıracaq, amma onu qabaqlayıb bir öz hissəmizdə mən də bunu qeyd edirəm. Dünən önəmli zənglər var idi. Prezident İlham Əliyevə, Ursula von der Leyen də zəng elədi. Ondan əvvəl Blinken zəng etmişdi ki, bəs Brüssel görüşü ilə bağlı Azərbaycan tərəfini narahat olmamağa çağırırlar. Biz isə öz mövqeyimizi bildiririk ki, bizim narahatlığımız sizin görüşməyinizlə bağlı deyil. Amma o görüşdə nələr danışılacaq? Önəmli olan odur. Cənubi Qafqaza yenə hansı təhlükələri gətirmək istəyirsiniz? Önəmli olan bunlardır. Sözdə sadəcə Ermənistan iqtisadi yardım. Bəli, bilirsiniz, işğaldan azad olunmuş ərazilərdən çıxıb gedənlər var idi. Ermənistanda yerləşiblər. İndi onları özləri üçün məcburi köçkün adlandırırlar öz aləmlərində. Onsuz da bilirdilər ki, nə vaxtsa öz torpaqlar, heç orada onların öz torpaqları deyirlər. Yəni, artıq qəbul olunmuş bir sərhədlər var. O sərhədlər çərçivəsində bilirdilər ki, geri dönəcəklər. Amma yenə də bunu məcburi köçkün kimi qələmə verib yardım almaq istəyirlər. Güya sözdə bunu müzakirə edəcəklər.
Amma başqa məsələlərdə müzakirə olunacaq. Söhbət Avropadan, Amerikadan gedirsə nə qədər inanmaq olar? Bu da böyük bir sualdır. Bəli. Elə torpaqlardan söz düşmüşkən Kərki kəndi var. Hansı ki Ermənistanın işğalı altındadır təəssüf ki. Amma gecici tezi var ki, o kəndi də biz özümüzə qaytaracağıq. Çünki ora Azərbaycanın qədim dədə-baba yurdudur. Bəs Kərki kəndi əhəmiyyəti var. Bəs Kərki kəndinin hansı strateji əhəmiyyəti var? Bunu araşdırmışıq. Son günlər Ermənistan silahlı qüvvələrinin bölmələri tərəfindən Azərbaycan yaşayış məntəqələri atıcı silahlardan tez-tez atəşə tutulur. 5 aprel Brüsseldəki görüş öncəsi təxribatlardan Bakı yaxşı xəbərdardır. Lakin sülh pozucu addımlar, Bakını cavab tədbirləri görməyə vadar etmək heç də bizim susqunluğumuzla nəticələnməyəcək. Azərbaycan Müdafiə Nazirliyinin də bildirdiyi kimi, Ermənistanın törədə biləcəyi hər hansı təxribatın qarşısı qətiyyətlə alınacaq. Arqumentlər gətirərək Ermənistana dəstək göstərmək niyyətindədirlər. Bu da Cənubi Qafqaz bölgəsində təbii ki, gərginliyi artıracaqdır. Burada geniş miqyaslı müharibə haqqında danışa bilmərik. Azərbaycan hərbi əməliyyatlar və yaxud da ki, yenə də Ermənistanın təxribatlarının qarşısını almaq üçün, terrorçu fəaliyyətini önləmək üçün antiterror əməliyyatları həyata keçirə bilər. Atəşkəsin əsasən Naxçıvan istiqamətində pozulması da müxtəlif suallar yaradır. Sədərəyin Kərki kəndinin Ermənistan işğalında olması faktı və atəşkəsin Sədərəy istiqamətində pozulması heç də təsadüfi deyil. Bugün Ermənistan nəinki Kərki kəndini qaytarmaq, həmçinin sözü gedən ərazilərdə sülh pozucu davranışlar sərgiləməsi ərazinin strateji əhəmiyyətindən xəbər verir. Kərki daha çox İran-Ermənistan magistral yolunun üzərində yerləşməsi baxımından, Qazaxın kəndləri isə Azərbaycanın qərblə, neft, qaz və avtomobil yolu, dəmir yolu kommunikasiyalarına strateji təhlükəsizlik təhdidlərinin aradan qaldırılması baxımından mühüm əhəmiyyət kəsb edir. Məhz bu baxımdan biz bu kəndləri həm strateji nöqtəyi nəzərdən özümüzə tabe etdirməyə çalışırıq, həm də bu Azərbaycan təbii haqqıdır ki, bizim kəndlər oradadılarsa. Bizim hər qarış torpağımız bizim üçün strateji əhəmiyyətlidir. Çünki bu bizim dövlətimizin ərazi bütövlüyüdür. Ayrıca olaraq Naxçıvanın Kərki kəndi bugün Ermənistanın işğalı altındadır və sözsüz ki, Ermənistan həmin ərazilərdən və xüsusilə də Qazax rayonuna aid olan ərazilərdən çox ciddi kommunikasiyaların keçdiyini bildirməkdədir. Eyni zamanda relyef baxımından da həmin ərazilər strateji əhəmiyyətə malikdirlər. Bakı bir qarış torpağını belə güzəşdə getməyəcək. Bugün işğalda olan həm Kərki, həm də Qazaxın 7 kəndi ya sülh, ya da hərbi əməliyyatlarla geri qaytarılacaq. Kəndlər məsələsi də hazırda sanki son akorddur və bu hazırda siyasi gündəliyin əsas tərkib hissəsinə çevrilmişdir. Və düşünürəm ki, kəndlərin qaytarılması ilə bağlı manipulyasiyalar Ermənistan tərəfindən də bir nəticə verməyəcək. Əvvəl-axır bu kəndlər bizim olacaqdır və biz çox çalışırıq ki, bu qansız, daha çox müharibəsiz və sülh vasitələri ilə icra olunsun. Bu dəfə də düşünməli olan Ermənistan siyasi rəhbərliyidir. Havadarlarına arxalanaraq revanş haqqında düşünənlər Azərbaycanın dəmir yumruğunu da unutmamalıdırlar. Belə, önəmli məsələdir. Kərki kəndinin strateji əhəmiyyətini Tehran araşdırdı, bizə çatdırdı. Tehran Orucuoğlu, təşəkkür edirik. Əlbəttə, gec-tez oradakı ekspertlərə də qeyd etdiyi kimi Kərki kəndi və Qazaxın 7 kəndi mütləq bizə qayıdacaq. Bunun alternativi yoxdur, variantı yoxdur. Sadəcə Azərbaycan səbr edir ki, bu sülh yolu ilə baş tutsun. Amma Ermənistan tərəfi revanş hissini ortaya qoysa, Azərbaycanın da gücü ortadadır. Yəni, buna heç kim şübhə eləməsin. Bizim isə hər zaman güclü olmaqdan başqa çarəmiz yoxdur. Nə qədər ki, qonşumuz Ermənistanda görünən mənzərə odur. Çünki dayanmırlar, durmurlar. Nə qədər biz sülh desək də, nə qədər humanist davranışlar sərgiləsək də, onların da öz əməllərindən çəkinməməsi bir daha sübut edir ki, biz güclü olmalıyıq. Və təəssüf ki, Ermənistan bu, Türkiyə demiş, bu sahada tək deyil. Bu meydanda tək deyil. Onun da arxada dəstəkçiləri var. Amma Azərbaycan da tək deyil. Azərbaycanın ən böyük dəstəkçisi Türkiyədir təbii ki. Türkiyə kimi qardaş dövlətimiz var, yəni qardaşımız var.
İnsan beyninin ən aydın görüntüsünü dərc elədilər. Çox maraqlı. Belə maraqlı bir xəbərlə davam edəcəyi şəkil dünyanın ən güclü magnet rezonans tomografiya, yəni MRT cihazı ilə əldə etmək mümkün olub. Və fotonu Fransa Atom Enerjisi və Alternativ Enerji Agentliyi yayımlayıb. Bildirilir ki, MRT cihazı ilə çəkilən şəkil 20 ildən çox davam edən araşdırma nəticəsində əldə olunub. Araşdırmalar çərçivəsində MRT cihazının son bir neçə ayda təxminən 20 sağlam könüllü üzərində sınaqdan keçirildiyi və ən aydın beyin görüntüsünün təxminən 4 dəqiqə ərzində əldə edildiyi ifadə olunub. Baba, budur bax. Düşündüyümüz bizim fikirlər, baba, bu bunun içində olur, bax, hər şey, bax, bu, bax, nə varsa bunun ucbatından başımıza gəlir, nə bilim, terror, müharibə, ya da onun olmamasın, var amma içi boşdur. Adam var ki, indi bu, onda olan bu, bunun içi doludur, adam var ki, bunun içi boşdur. Bu sağlam beyindir. Sən nəyə xatırladır? Qoz ləpəsini oxşuyur, bir suyu. Qoz ləpəsini? Yəni, ona baxıb, ancaq qoz ləpəsi görən sən olarsan, nəyə inanırsan? Nə bilmək, oxşatdığımda bir suya oxşayır. Amma indi bilirsən, mən bu xəbəri oxuya-oxuya ağlıma gəldi ki, o sağlam könüllü gör nə qədər şüallanmaya məruz qalıb ki, bu qədər dəqiq onun beyni. Çünki MRT-yə hər adamın... Amma yəqin ki, ona zərər vurmadan bunu edə bilər, yəqin ki, hansısa formada. Çünki illərin araşdırmasıdırsa... Məcbur qalmadıqca MRT-yə bir göndərmirlər ki, şua qəbul edir. İllərin araşdırmasıdırsa, deməli, hamıya zərər vurmadan az-az araşdırıblar da ki, axırda bu nəticəyə gətirib çıxarıblar. Təəssüf ki, bu bir gerçəklikdir də, xüsusilə də tibdə əgər nəyəsə uğur qazanmaq istəyirsənsə, hansısa dərdin dərmanını tapmaq istəyirsənsə, bu yolda qurbanlar da verməyə məcbursan. Eynən, elə beyindən söz düşmüşkən bizim tamaşaçımız Mehdi Əsgərov mesajını oxuyum. Ən effektiv kapital qoyuluşu, yəni investisiya öz övladının beynidir. Təhsili, bəli. Bəli, övladının beyninə investisiya qoymayan valideynlərə məsuliyyətə cəlb etmək mütləq lazım, çünki belə valideynlər vətənə daş deyil, cahil yetişdirirlər. Vətənə daş dedikdir, yəni vətəndaş mənasında. Cahil yetişdirirlər və salam. Həqiqətən də çalışmaq lazımdır bütün valideynlər ki, mümkün qədər. İndi sən elə bahaçılıqdır ki, kimisə qınamaq da olmur ki, sən öz övladına kapital qoyuluşu edə bilmirsən. Kapitalı olsa elə öz güzəranı düzəlir. Və təəssüf ki, bura doğru gedirik. Artıq deyirik, görünən kəndə nə bələk ki, artıq belə görünür ki, ancaq pulu olanlar, imkanı olanlar təhsil olacaqlar. Bir də bu tərəfə getmə məsələsi var. O da var. Sürətə keçəcək, insanlar burada necə yaşayırlar? Dünyanın müxtəlif yerlərində çətin şəraitdə yaşayan insanlardan sizə sürətimiz var. Baxaq, tanıyaq o yerləri. Burada insanlar necə yaşaya bilir sualını verəcəyiniz yerlərin təqdimatına Makokodan başlayırıq. Bura Nigeriyadır. Əvvəl balıqçı kənd olsa da, indi böyük şəhərdir. Sadəcə balıqçılıq üçün köçənlər daimi yaşayanların sayını indi 200 minə çatdırıblar. Mühərrikli qayıqlar və kanalizasiya sisteminin yoxluğu suyu bərbad günə salıb. Bütün balıqlar ölüblər. Hökumət burada yaşamamağa çağırıb. Ona görə də təhsil sistemi qurulmayıb. Tibb məntəqələri yoxdur, amma hökumətin çağırışına məhəl qoyan da yoxdur. La Rinconada, bura Perudur. Oksigen aclığı keçirərək yaşamaq necə hissdi sualına buranın sakinlərindən dolğun cavab ala bilərsiniz. 5000 metr hündürlükdə salınan şəhər planetimizin ən yüksəkdə salınan yaşayış yeridir. İndi təxminən 30 min adam yaşayır La Rinconada. Aralarında ağciyər çatışmazlığı ilə dünyasını dəyişənlər çoxdur. Soruşa bilərsiniz, axı nə məcburdur burada yaşasınlar? Cavab qızıl şaxtalardır. Hamı ümid edir ki, burada işləyib varlanacaq. Əlbəttə ki, yerli şirkətlər çox nadir hallarda kiməsə varlanmağa icazə verirlər. Qıpqırmızı təpə. İnanmaq çətindir ki, təpədə bir-birinin üzərində olan bu balaca evlərdə adamlar rahatlıqla yaşaya bilirlər. Onlar sadə vətəndaş deyirlər, rahiblərdilər və sayları 10 min ötür. Tibetdir bura, Larongar adlanır. Bura Buddhist universitetdə deyirlər. Çünki rahib olmaq istəyən Buddhistlər də bura gəlib öyrənirlər. Dağlarda 4000 metr hündürlükdə salınıb. Adam baxdıqca təsəvvür edir ki, birdən evim lapo yuxarıda olardı. Necə düşüb qalxmaq mümkün olacaqdı o yolu? Körpü ilə gedirsən, ağlına gəlməz ki, onun altında böyük bir rayon var. Bu körpü Manila'dadır, Filippində. Vəziyyəti təsvir etməyə sözlər acizdir. İnsanlar adi tələbləri qarşılanmadan
burada yaşamağa, uşaq böyütməyə məcburdular. Antisanitar vəziyyət xəstəliklərin qucağında, avtomobil səslərinin altında, bax bu cürdür sakinlərin həyatı. Sonda biraz şimala tərəf gedək. Antarktida buzlaqlarından biri, Hali 6 buz üzərində üzən polyar mərkəz. Obyekt 6 korpusdan ibarətdir ki, onlar bir-birinə birləşib. Hər an bu stansiya qarın altında qala bilər. Burada yaşayıb tədqiqat aparanlar daim risk zonasındadırlar. Əgər Hali 6-nın işçisisizsə, D vitamini ilə vidalaşmalısınız. Demək olar ki, günəş üzü görməyəcəksiniz. Yalnız 100 gündən bir. Maraqlı yerlər. O axırıncı polyar mərkəzdə qalmaq istəyərəm. O soyuq yerdə. Qəşəy axşamlar samavar çayı. Sazın üstündə qutab yayırsan. Ağ aylar orada səni gözləyir. Samavar çayı. Nə bilim. Gəlsəydi biz də bir dadına baxardıq deyir. O da səninlə bağlı ilə xəyallar qurur. Sağ olsun. Bütün ayları salamlayırıq burdan. Və davam edirik. Amma maraqlıdır, əlbəttə belə maraqlı yerlər var ki, adam gedib görmək istəyir. Məsələn, bir Norveçdə idi o buzlaqların altında, əgər dünya dağılsa, bitkilərin toxumlarını saxlayırlar, xüsusi yerlər. Belə yerlər var ki, həqiqətən insanın marağına səbəb olur. İstəyirsən ki, gedəsən, görəsən, baxasan, vəziyyət nə yerdədir. Amma hamısı üçün nə lazımdır? Para. Allah yetirsin deyək. Amin. Və bir sujetimiz var. Deməli, anonslarda da biz təqdim edirik. Məktəblilər bir mühafizə klubu yaradıblar və məktəblərini özləri mühafizə edirlər. Mən ilk dəfədir belə bir nümunə görürəm, çünki bizim vaxtımızda belə bir şey yox idi. Var idi, məsələn, belə fərdi şəkildə hansısa müəllim, hansısa uşağa nəsə tapışırırdı filan, amma burada bu mütəşəkkil formada təşkil olunub və çox da yaxşı effekt verir. Müəllimlər də razıdır, valideynlər də, şagirdlər də. Baxaq. Bilirik ki, bütün məktəblər kamera vasitəsilə nəzarət olunur. Amma bu məktəbdə, 13 saylı məktəbdə həmçinin Məktəb Mühafizə Klubunun nümayəndələri də təhlükəsizliyə nəzarət edirlər. Məktəb Mühafizə Klubu layihəsi bu ilin yanvarından fəaliyyətə başlayıb. Klubun rəhbəri, 10-cu sinif şagirdi Aslan Abbaszadə deyir ki, 30 nəfərdən ibarət komanda ilə birgə dərs fasiləsində şagirdlərin nizam-intizamı daxil olmaqla bir çox şeyə nəzarət edirlər. Uşaqlar arasında düzgün tərbiyəni, düzgün danışıq formasıdır, uşaqların nizam-intizamını nəzarət eləməkdir. Özündə də daha çox məsuliyyət hissi yaratdı və bu yaratdığı məsuliyyət hissi ilə birlikdə uşaqları da o hissə cəlb eləməyə çalışdım ki, yəni onlar da nizam-intizamlı olsunlar. Bununla birlikdə məktəbimizdə neçə dənə hadisələrin qarşısı alındı. Uşaqlar arasında olan münaqişələr artıq o həmin uşaqlar arasında dost münasibətinə çevrildi. Klub nümayəndələri cümə günləri iclas keçirirlər. Ayın sonunda iclasda direktor da iştirak edir. Görülən işlər müzakirə olunur. Mühafizə klubu məktəbdə bir çox neqativ hadisənin yaranmasının qarşısını alır. Balaca şagirdlərin böyük siniflər tərəfindən, məsəl üçün, olurdu keçmişdə ki, böyük siniflər özündən zəif şagirdləri zorakılığa məruz qoyurdular, hər hansısa bir artıq hərəkət edirdilər. Onun qarşısını alırıq, məsəl üçün, artıq o hərəkətlər bu qurum qurulandan yoxdur o söhbət. Məktəbin təmizliyi, uşaqların nəzarət, uşaqların arasında olan münaqişəni aradan qaldırmağa çalışırıq əlimizdən gələn qədər. Bundan başqa telefonlara da nəzət edirik. Bizim əsas prinsipimiz o idi ki, mənim sinifim yox, bizim məktəbimiz prinsipidir. Yəni, insan sadəcə öz sinifini yox, bütün məktəbini qorumağı bacarmalıdır. Məktəb Mühafizə Klubunun nümayəndələri fiziki məhdudiyyətli şagirdlərə də kömək edirlər. Onların onurğalarında problem olduqda onların çantalarını daşıyırıq, ondan sonra onları valideynlərə təhvil veririk. Məktəbdən kənarda da bu mühafizəni yerinə yetiririk. Pis bir hal baş verdiyikdə uşaqlara məktəbdən kənarda da fəaliyyətlərinə baxırıq. Məktəbi mühafizə klubundan çox razıyam. Bizim məktəbimizin uşaqlarının bəzilərinin belində onurğa sümükləri ağır xəstə olduqlarına görə mühafizə klubunun üzvləri uşaqların çantalarını qaldırmağımda çox köməkli yardımcı olurlar. Bu fəaliyyətdən müəllimlər, valideynlər də razıdırlar. Uşaqlarım 4-cü sinifdə və 2-ci sinifdə oxuyurlar. Məktəbdə təşkil olunmuş mühafizə qruplarından çox razıyam. Bu qruplar şagirdlərin inkişaf etməsinə, əməkdaşlıq etməsinə, bir-birinə kömək etməsinə çox xeyir olur. İstəyirəm ki, uşaqlarım yəni bu qrupa qoşulsunlar. Böyüdükdə də yəni həmin qruplarla əməkdaşlıq etsin. Bu layihə şagirdlər arasında nizam-intizamın elə özləri tərəfindən idarə olunmasına şərait yaradır. Mühafizə klubunun üzvləri arasında gələcəkdə hüquq mühafizə orqanlarında çalışmaq istəyənlər var və bu fəaliyyətlərini həm də təcrübə hesab edirlər.
her zaman başımızın üstünde kimin solduğunu bilmek yaxşıdır. Hatta bunlar şagirdler olsa böyle. Yani de başka çıkış rolu yoxdur. Yaxşıdır, yaxşı nümunədir, mən beğendim şəxsən. Ama maraqlıdır, məktəbin öz təşəbbüsüdür. Məktəbin öz təşəbbüsüdür. Bilmem, indi təhsil. O vaxt bizdə də var idi. Məsələn, müəllimlər də olurdu, şagirdlər də oldu. Belə qırmızı bağlayırdılar. Növbətçi şagirdlər, növbətçi müəllimlər. Bunu biraz da şey eləyiblər də. Briqada şəklində struktura salıblar. Uşaqlarla iclas keçirilir. Hesabat verirlər ki, məsələn, bu həftə ərzində nələrin qarşısı alınır. Uşaqların təhsilinə bir ziyanı yoxdursa, dərsə vaxtı-vaxtında özləri də öz dərslərində iştirak edə bilirlərsə, niyə də olmasın? Məncə yaxşıdır, məncə də yaxşıdır. Məncə də. Belə, xəbərlərin vaxtıdır. Fatma Zahid sizə son səhər xəbərlərini çatdırsın, sonra yenə biz bura qaydacaq. Yazmağa davam edin. Əcnəbilərlə izdivacdan yarımayanlar. Ya uşaqları əllərindən alınıb, məhkəmə işləri olub. Xanımların xarici vətəndaşları seçməsinin qəribə səbəbi. Buradan getməyin yolunu oxumaqda deyil də, məhz ailə qurmaqda görürlər. Sabahınız xeyir olsun, dəyərli tamaşaçılar. Günə doğru da səhər xəbərlərinin vaxtıdır. Sizinlə mənəm Fatma Zahid qızı vacib məlumatları diqqətinizə çatdıracağım. Aprelin 4-də Avropa Komissiyasının prezidenti Ursula von der Leyen Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə zəng edib. Bu barədə məlumatı Azərbaycan prezidentinin mətbuat xidməti yayıb. Telefon danışığı əsnasında tərəflər Azərbaycanla Avropa İttifaqı arasında əməkdaşlığın inkişaf perspektivlərini müzakirə ediblər. Bu xüsusda bərpa olunan enerji, nəqliyyat bağlantıları, enerji təhlükəsizliyi və digər əməkdaşlıq sahələri qeyd olunub. Söhbət zamanı 2022-ci ildə Azərbaycanla Avropa İttifaqı arasında imzalanmış enerji sahəsində strateji tərəfdaşlığa dair anlaşma memorandumunun əhəmiyyəti vurgulanıb. Telefon danışığında aprelin 5-də Brüsseldə keçiriləcək üç tərəfli görüş məsələsi qaldırılıb. Prezident İlham Əliyev ABŞ dövlət katibi Antony Blinkinlə müzakirə olunduğu kimi bu görüşlə bağlı Azərbaycan tərəfinin mövqeyini ifadə edib və regional inklüzivin vacibliyini bildirib. Davam edirik. Qoşulmama hərəkatına sədrlik dövründə prioritetlər içində neokolonializmə qarşı mübarizə məsələləri durub. Bugün də dəyişməzdir. Xarici siyasət istiqamətləri arasında bu sahə xüsusi önəm daşıyır. Prezident İlham Əliyev Kongolu əmkarı Denis Sassou Nguesso ilə mətbuat bəyanatında belə deyib, bir müddət əvvəl Bakı təşəbbüs qrupunun yaradıldığını xatırladan dövlət başçısı qurumun əsas məqsədinin kolonializmin, yəni müstəmləkəçiliyin yeni təzahürlərinə qarşı mübarizə aparmaq və bugün müstəmləkəçilikdən əziyyət çəkən xalqları dəstəkləmək olduğunu qeyd edib. İlham Əliyev Kongo ilə iqtisadi əlaqələrə də toxunaraq Azərbaycanın bu ölkədə bir çox investisiya layihələrində iştirak etməkdə maraqlı olduğunu da vurguluyub. Biz təbii ki, bugün iqtisadi sahədə də əməkdaşlıq haqqında geniş fikir mübadiləsi aparmışıq. Nümayəndə heyətlərinin üzvlərinə konkret tapşırıqlar verilmişdir. Kongoda bir çox investisiya layihələrində Azərbaycan iştirak etmək fikrindədir. İlk növbədə kənd təsərrüfatı sahəsində, bərpa olunan enerji sahəsində, energetika sahəsində, mədənçilik və digər sahələrdə əməkdaşlıq üçün çox gözəl perspektivlər var. Bugün geniş müzakirə aparıldı, müvafiq göstərişlər verildi və əminəm ki, gələcək aylar ərzində bizim nümayəndələrimiz bir-biri ilə sıx təmasda olacaqlar. Azərbaycan ordusu ehtimal edilən istənilən təxribatın qarşısını almağa hazırdır. Müdafiə Nazirliyindən bildirilib ki, çətin reliefli və yüksək dağlıq ərazilərdə yerləşən bölmələrdə günün nizam qaydalarına uyğun olaraq sutka boyu döyüş növbəçiliyi yüksək səviyyədə təşkil edilir. Fasiləsiz xidmət aparılır, şəxsi heyətə təhlükəsizlik qaydaları çatdırılır, onların döyüş və mənəvi psixoloji hazırlığının yüksək səviyyədə saxlanması üçün mütəmadi olaraq məşğələlər keçirilir. Müzik
Ermənistanın Xarici İşlər Nazirinin müavini Van Kastanyan Tavuşun 4 kəndinin Azərbaycana dəqiq hansı tarixdə qaytarılacağının məlum olmadığını bildirib. Erməni nazir müavini hazırda delimitasiya və demarkasiya ilə bağlı müəyyənliyin olmadığını söyləyib. Bununla bağlı hər hansı digər açıqlama verə bilmərəm. Razılaşma əldə olunarsa, hər iki tərəf müvafiq bəyanatla çıxış edəcək deyə o belə bir açıqlama verib. Qarabağ məsələsi bağlanıb. Raparaka istinadən xəbər veririk ki, bunu Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqaryan vətəndaşlarla görüşündə deyib. Məlumata görə bir qrup şəxs görüş üçün şura katibinə müraciət ediblər. Armen Qriqaryan onları qəbul edib. Görüş zamanı həmin şəxslər Qarabağ bölgəsi ilə bağlı məsələ qaldırıblar. Müzakirə aparmaq istəyiblər, lakin Təhlükəsizlik Şurasının katibi bu barədə danışmaqdan imtina edib və görüş tez bir zamanda yekunlaşdırıb. Görüş cəmi 20-30 dəqiqə çəkib. Armen Qriqaryan iştirakçıları sona qədər dinləmək istəməyib. O bildirib ki, Qarabağ məsələsi bağlanıb və hakimiyyətin edə biləcəyi nə isə yoxdur. Maraqlıdır ki, Avropa İttifaqının Ermənistandakı səfiri Vasilis Maragas parlamentdə Ermənistanın Avropaya inteqrasiyası üçün yeni perspektivlər və çağırışlar mövzusunda keçirilən dinləmələr zamanı başqa bir açıqlama ilə çıxış edib. O bildirib ki, İttifaqın Ermənistanla hərbi texnika əməkdaşlığı inkişaf etdirmək və onu öldürücü olmayan silahlarla təmin etmək niyyətindədir. Onun sözlərinə görə söhbət Avropa sülh mexanizmi çərçivəsindən gedir. Avropa İttifaqı regionda vəziyyətin sabitləşdirilməsinə və nizamlanmasına, o cümlədən Avropa İttifaqı Şurasının sədri Charles Michel tərəfindən təşkil olunan görüşlərə tam sadiqdir deyə səfir vurğulayıb. Ukraynanın insan haqları ilə bağlı BMT-yə hesabat verə bilmədiyi üçün məsuliyyətdən qaçır. Bu sözləri Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Nazirliyin Diplomatik Akademiyasında Ukrayna mövzusuna həsr olunan dəyirmi masada çıxışı zamanı bildirib. Lavrov vurğulayıb ki, yaxın vaxtlara qədər heç bir ölkəyə bu cür güzəşlər edilməyib. Rusiyanın xarici siyasət rəhbəri bildirib ki, Ukraynanın insan haqları barədə hesabat verməməsi də Qərbin dəstəyi ilə reallaşır. O zaman Birləşmiş Ştatlar, Britaniya və digər kollektiv qərb ölkələrinin Ukrayna hakimiyyətini maarifləndirməklə məşğul olduğunu bilirdik. Biz Kiyevin insan haqlarını açıq şəkildə pozduğunu görürük. Qərbin qeyri-hökumət təşkilatları və bir çox beynəlxalq mexanizmlər buna susur. Təəssüf ki, Qərb Kiyevə bu istiqamətdə dəstək vermək üçün açıq formada və çəkinmədən həm BMT katibliyindən, həm İnsan Hüquqları üzrə Ali Komissarlığın idarəsindən, həm də BMT-nin İnsan Hüquqları Şurasından istifadə edir. Bütün bunlar təəssüf doğurur, çünki bu addımlar BMT-nin nüfuzuna ciddi zərbə vurur. Rusiya Federal Təhlükəsizlik Xidməti Krokus City Hall konsert zalına hücumla bağlı iki xarici ölkə vətəndaşı və bir Rusiya vətəndaşını saxlayıb. Qurumdan verilən məlumata görə saxlanılardan ikisi terror aktına istifadə olunan odlu silah və nəqliyyat vasitələri almaq üçün pul köçürüblər. Üçüncüsü isə terror aktının ortaqlarının verbovka edilməsində və onu törədənlərin maliyyələşdirilməsində iştirak edib. Və salam, saatın əsas xəbərlərini təqdim elədik. Növbəti saatda yeni xəbərlərlə qarşınızda olacaq. Bu il Çin, Qırğızıstan, Özbəkistan dəmir yolunun tikintisinə başlanılacaq və bu layihə 8 milyard dollara başa gələcək. Bildirilir ki, bu ilkin dəyərləndirmədir. Məlumata görə, tərəflər layihənin icrası ilə bağlı hazırlıq işlərini başa çatdırıblar. Hazırda layihənin texniki iqtisadi əsaslarının aktuallaşdırılması aparılır. Bu yolun reallaşması ilə bağlı 3 ölkə arasında razılaşma 2022-ci ilin sentyabrında Özbəkistanın Səmərqənd şəhərində imzalanıb. 20 ildən artıqdır müzakirə olunan layihə Çindən Özbəkistana keçməklə Cənub dəhlizi və Avropa və Körfəz ölkələrinə ticarət, habelə daşımaların coğrafiyasının genişləndirilməsinə xidmət edəcək. Qəhvənin Robusta sortundan məhsulun birja qiyməti 1 ton üçün 3847 dollar olmaqla tarixi rekorda çatıb.
qiymətlərin qalxması bu növ qəhvənin ən böyük tədarükçülərindən biri olan Vietnamda anormal istilərlə bağlıdır. Ölkədə hava şəraitinə görə qəhvə ağaclarını suvarmaq üçün kifayət qədər su ehtiyatı olmadığına görə məhsul qıtlığı yarana bilər. Bu da müvafiq olaraq bazara təsir göstərir. Qeyd edək ki, 2008-ci ildən bəri ilk dəfə qəhvənin qiyməti 4.8% artaraq 1 ton üçün 3.8 min dollar olub. İlin əvvəlindən 1 ton qəhvənin maya dəyəri 24% artıb. Quş qripi insanlar arasında yayılarsa dünya pandemiyə üzləşə bilər. Avropa İttifaqının Qida Təhlükəsizliyi Təşkilatı xəbər verir ki, virusun insandan insana yoluxması nadir haldır, amma virusun mutasiyaya uğraması və quşların miqrasiyası səbəbindən bu risk mövcuddur. Bəzi ev heyvanlarda virusun yayılmasında vasitəçi ola bilər. Ona görə də insanlar heyvanlarla təmasda ehtiyatlı olmalıdırlar. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə 2003-cü ildən bəri insanlarda H5N1 qripinə 887 yoluxma hadisəsi baş verib. Onlardan 462-sində ölüm halı qeydə alınıb. Bu arada, bir neçə gün əvvəl inəklə təmasdan quş qripinə yoluxan Texas sakini ilə bağlı da xəbərlər var. Səhiyyə işçiləri bildirir ki, şəxsi yoluxduran quş qripi virusu artıq mutasiyaya uğrayıb və indi daha asan yayılma təhlükəsi var. Azərbaycan Mərkəzi Bankının bugün olan valyuta məzənnəsinə əsasən 1 dollar 1 manat 70 qəpi, 1 avro 1 manat 84 qəpi, 1 funt sterling 2 manat 15 qəpi, 10 lirə 53 qəpi, 1 lari 63 qəpi, 100 rubl 18 qəpidir. Birjalarda qızılın 1 unsiyası 3909 manat, gümüş 46'dan %4 manat, platin 1595 manat, palladium isə 1741 manatdır. Neft qiymətlərinə gəldikdə isə Azerlight markalı Azərbaycan neftinin 1 barelinin qiyməti 96'dan %83 dollar, Brent markalı neft 89'dan %25 dollar, WTI markalı neftin 1 barel isə 85'dan %42 dollardır. Fasiləmiz bitdi və biz qayıtdıq. Anonslarda izlədiyiniz önəmli məsələlər var. Bizə indi qoşulan tamaşaçıları salamlayırıq, sabahınız xeyir olsun. Bugün biz bir çox məsələləri müzakirə edirik. Əcnəbilərlə ailə quran gəncləri, eyni zamanda digər mövzumuz nəyədir, yadından çıxdı? Hansı valideynlər məsuliyyətə cəlb olunmalı? Avtomobil bir nöqtədən digər nöqtəyə avtomobil kirayəçi çox maraqlı məsələdir bu. Bir də valideynlərin məsuliyyəti. Valideynlər hansı halda məsuliyyətə cəlb oluna bilər? Ümumiyyətlə, hansı valideynlər məsuliyyətə cəlb olunsun? Bununla bağlı fikirlərinizi bizimlə bölüşə bilərsiniz. Siz yazın gəlsin, biz də xəbərlərimizlə davam edək. Prius yenə pilləkənlərdən düşür. Bakıda çəkilən Prius'un yeni macerası gündəm olub. Bu dəfə də yolsuzluq şəraitindən keçməyə çalışan sürücü buna nail ola bilməyib. Avtomobil pilləkənlara ilişib qalıb. Niyə də, ay bala, yer qəhətdir. Nə nümayiş etdirirsiniz, neynəmək istəyirsiniz? O, ora necə çıxıb, o maraqlı. Yəqin yuxarıdan düşürmüş. Nə biləm, valla, bunu ümumiyyətlə, bu Prius avtomobillərinin sürücüləri də, bəzi sürücülər də qəribədir. Yəni, elə adamın ağlına gəlmək ki, bir sürücü öz maşına niyə belə zülüm eləyər? Yəni, düşünmürsən ki, oradan keçmək, altı vurar. Yəni, bunun nə etdirir? Niyə belə eləyib ki, adam? Güya qabağa düşmək istəyib yəqin ki, gedib ardasa ışıqforda filan gözləməsin ya da fırlanıb gəlməsin. Vaxta qənaət eləmək istəyir, daha demir ki, orada ilişəndə ondan da çox vaxtı gedir. Videonu dünən sosial mediyada Şedevr kanalı yaydı. Nə bilim, valla. Qəribədir, həqiqətən. Avtomobillər öz maşınına bu işgəncəni verən başqasının avtomobilinə nə edər bilmirəm. Amma avtomobillərin skuter kimi asan icarəyə verilməsi ilə bağlı bir xəbər yayıldı. Dedilər ki, belə bir şey eləmək istəyirlər ki, kimsə harasa getmək istəyirsə, əvvəlki kimi rentekadan götürüb rentekaya gətirmir. Artıq elə bir şey yaratmaq istəyirlər ki, məsələn, avtomobili aldın icarəyə, getdin ünvana və orada da saxlayırsan, gəlib özləri götürürlər. Ya da orada hansısa bir mərkəzləri varsa... Yox, oradan da bir başqası gəlir götürür səni kimi. Yəni, skuter kimi. Harada saxlamsansa, orada qalır. Xüsusi proqram var, o proqramla da bilirlər ki, avtomobili hara apardın, harada dayandı və s. və ilaxır. Nədir bu məsələnin məğzi? Hansı işləri asanlaşdırmaq məqsədi daşıyır? Bunun pis tərəfləri də varmı? Ümumiyyətlə, baş tuta bilərmi? Bizdə bu alına bilər ümumiyyətlə, əbə, bura sual altındadır. Baxaq. Karşerin xidməti avtomobil icarəsinin müasir formasıdır. Belə ki, canlı ünsiyyat olmadan mobil tətbiq vasitəsilə avtomobil əldə edib A nöqtəsindən B nöqtəsinə getmək mümkündür. Tətbiqlə avtomobil seçilir, sonra müəyyən olunan avtomobilə yaxınlaşaraq QR kod oxuduqdan sonra avtomobilin qapıları açılır.
Tətbiqdə avtomobilə baxış keçirilir və avtomobilin xaricində salonunda olan problemlər həmin tətbiqə yüklənir. Sonra hərəkətə start verilir. Dünyada karşıyayın xidməti tətbiq olunur. Bəs bizdə necə bu xidmətin baş tutması mümkündür mü? Bir maşını arendiyə verəndə adamdan hər şey istəyirlər, hər cür sənət istəyirlər. Yəni yoldan keçən bir müştəriyə 20 dəqiqə, yarım saatlik maşın vermək məncə məntiqsiz olur. Bəs qarışıq məsələdir. Mən idarə edən şəxsin baxılmalıdır. Psixoloji problemi var, yəni ki, başqa bir şey var, nəzərə yetirməlidir onu. Ekspertlər bu xidmətin turistlər üçün əlverişli olduğunu deyir. Carsharing sistemi Birləşmiş Ştatlarda və Avropa ölkələrində çox populyardır. Əsasən, həmin ölkələrə gələn turistlər bu sistemdən istifadə edirlər. Carsharing-in müsbət tərəflərinə gəldikdə isə bu biznesə müsbətdir, xeyirdir. Yəni, vətəndaşa bunun hər hansı bir xeyri yoxdur. Sadəcə, nəqliyyatın şaxələnməsidir. Taksi sürücüləri hesab edirlər ki, carsharing xidmətinin tətbiqi onların qazancına mənfi təsir edəcək. İşsizlik baş alıb gedəcək, işsizlik həddindən artıq çox olacaq da. Ona görə ona istifadə edən üçün adamlara bu xeyir olacaq. Amma belə bir taksi fəaliyyətlə məşğul adamlara bu heç bir xeyir olmayacaq. Biz zavodlarda əl dəymədən istehsal oluruq. Sasiskan paskindən eləyir. Bu da ki, işsizliyin səbəbkarıdır. Ekspert Ərşad Hüseynov hesab edir ki, sözgedən xidmətin tətbiqi üçün qanunvericilikdə dəyişiklik mütləqdir. Ölkəmizdə avtomobillərdən istifadə üçün etibarnamənin məcburiyyətidir. Yəni, Karşıyaka ölkələrdə istifadə olunur ki, orada avtomobilin istifadəsi ilə bağlı onun sahibliyini təsdiq edən hər hansısa tələb olunmur. Yəni, kimsə avtomobilini verir başqasına, onun sürücülük hüququ varsa o idarə edilir və salam. Bu yetərli. Məsələ ilə bağlı Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən də mövqe aldıq. Bildirildi ki, yeni xidmət olduğundan bu kompleks araşdırma tələb edir. Əgər elektron etibarnamə tətbiq olunarsa, bu hər müştəridə 20, 30 və bir neçə dəqiqədən bir yenilənməlidir. Bu operativlik ölkəmizdə mümkün ola bilərmi? Nəzəri cəhətdən 20 dəqiqədən sonra həmin avtomobili növbəti bir müştəri gəlir, əyləşir. Başqa bir istiqamət sürür. Qayda pozulsa da bax fərqləndirilməz. Bu 20 dəqiqədə kim sürdü, o 20 dəqiqədə kim sürdü. Mən sizə əminliklə deyirəm ki, bu dəqiqə bizim elektron notariat sistemi və Dövlət Yol Polisi Mərkəzi informasiya sistemi də bax bu dərəcədə çevirdikdə həm məlumatları envalinləməyə hazırdır. Carsharingdə sözgedən maneələr qısa zaman kəsiyində həllini tapmalıdır ki, bu xidmətin ölkə ərazisində tətbiqi də baş tutsun. Bir şey olsa çox yaxşı olar. Əslində, müasir nəqliyyat sistemi üçün yaxşı bir innovativ yenilikdir. Amma o prosedur qaydası necə olacaq? Bunun cərimələri kimin adına yazılacaq? O, o istifadə edən şəxsləri gün ərzində tapmaq necə müəyyən olunacaq? Biri avtomobili bir minib tutalım, ona zərər yetirəcək, sonra çıxıb gedəcək, başqası kimisə üzərində qalacaq. Çox qarışıq sistem olan, o qədər incələnməlidir ki bu məsələ. Amma yenə də yəni xaricdə olduğu kimi tətbiq olunsa, eynisi birə-bir, məncə fayda verər, maraqlı olar. Və mesajlara baxıram, nələr yazırlar. Yetkinlik yaşına çatmayan qızlarını evləndirmək istəyən valideynlərə ən sərt cəza verilməlidir. Mübariz Qardaşov yazır Sabunçudan. Razıyam. Digər mesaja baxıram. Bizim... Çünki bəzən xilas kimi baxırlar ki, hə, böyüdü, getsin artıq, mənim canımı qutarsın. Ad da onun olsun, namus da onun olsun. Elə bil ki, rahatlığa çıxırlar. Həqiqətən. Bizim kənddə qaz yoxdur, xahiş edirəm. Səsləndirin Qəbələnin Cığatelli kəndindən Nurlan Qurbanov yazıb bu mesajı. Səsləndirmişik, yenə səsləndiririk Qəbələnin Cığatelli kəndinin qaza ehtiyacı var. Ümumiyyətlə çox kənddən çox yazırlar. Bizə ən çox Qəbələdən gəlir. Bəli, ən çox qaz problemi Qəbələdən gəlir və biz də bunu dəfələrlə səsləndiririk. Türkiyədə də zəlzələ təxminən həmin gücdə idi, amma dağıntı və ölümün fərqinə baxın, binanın keyfiyyətinə baxın. 45% bucaq altında əyilib, bir şüşəsi də düşməyib deyir. Ondan da güclü idi Türkiyədəki. Ona zəif idi. Ona zəif idi, bəli. Tayvandakı burada. Və Şəmkirin Mahmudlu kəndindən Allah verdidir yazan Wi-Fi bizim kənddə də çox zəifdir. İndiki zamanda internetsiz çox çətindir. Məktəb dərsləri internetdəndir deyir. Problem də budur deyir. Belə bir mesaj var. Bunun pis tərəfləri də var. Bəzi uşaqlar artıq çıxış yolunu tapıb öz qolum qardaşımdan görürəm. Uşağa ev tapışığı verir müəllim, gəlir internetdə açır, oradan kopyalayır, köçürür. Hazır məhsullar yerləşdirilir. Bu dəqiqə, sən onu deyirsən, chat GPT var, chat süni intellekt. Yazırsan, ora şey edirsən, səsli yazırsan. O daha böyük miqyasda əsər. Sən ümumiyyətlə roman yazmaq istəyirsən. Tapşırıq verir ki, sənin yerinə yazır hər şeyi. Bəli. Xəbərlə davam edək. Təcili yardım maşınının partlama anını göstərəcəyi sizə.
çox dəhşətli görüntülərdir. Deməli, 91 yaşında pasiyenti evinə gətirən ambulans nasazlıq səbəbindən yanıb. Yolda keçənlərdən biri sürücüyə mühərriyin hissəsində tüstü çıxdığını bildirir. Bundan bir neçə dəqiqə sonra da maşın yanır və ardınca da güclü partlayış baş verir. Təcili yardım avtomobilinin damı qoparaq qonşunun qarajının üstünə düşüb. Həmçinin onların avtomobilinin bir hissəsi də əriyib və evlərin pəncərə şüşələri sınıb, pərdələr yanıb. Xoşbəxtlikdən hadisə zamanı insan itkisi yaşamayıb. Niyə müdaxilə edən yoxdur? Yəqin bir anda olub, o. Tüstülənib, tüstülənən kimi sürücü enir, baxır, elə onlar nə oldu, nə baş verdi deyənə qədər avtomobil partlayır. Zamanında baş verir her şey. Vay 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 vay. Özde etrafa da yayıldı diyesen. Hele orada oksijen balonu filan da olurdu bildiğim kadarıyla. Partiyan oldu diye partladı. Partiyan oldu. Huf. Yaxşı qurtarıblar. Bence de. Yaxşı ki hele o böyle binaların birbirine yakın olduğu yerde olmuyor. Bir de yeri gelmişken iki gün evvel Türkiye'de bir Beşiktaş, İstanbul'da Beşiktaş'ta yangın olmuştu bir binanın altında gece klubunda 29 nəfər hayatını itirdi. Xəbər selin içinde itib batdı ama dəhşətli faciə idi. Həmin faciənin başlama anları görüntülənib kamerada. Yangın necə başlayır? Bax orada kimsə qaynaq işi görür də səhv eləmirəmsə. Və o etdikcə yavaş yavaş orada bir közərmə başlayır. O onu fərqindədir mi, fərqində deyil mi bilmirəm. O işi görür, bak fikir verir, işi görür. Bu bir neçə dəqiqə davam edir, o baxır ora. Sonra yangın alışdı. Alışdı, sonra artık o kaçdı oradan təbii ki. Bilmiyorum, kaça bilir, yoksa hayatını itirib bilmirəm. Dəhşətli hadisənin ilk anlarıdır bu. Daha ətraf, arxası yoxdur videonun. Çünki artık orada bir partlayış baş verir. Ama yangın bak belə başlayıb, qaynaq işindən başlayıb. Ehtiyat, ehtiyat. Günün kriminal haberleri ile devam ediyor. Ülke daxilinde neler baş verir? Baxaq, sonra yine buradayıq. Bakıda Savuncu rayonunda kardeşler arasında mübahisə bıçaqlanmayla nəticələnib. 22 yaşlı Nağzadə Murad kardeşi Fuadı bıçaqlayıb. Fakla bağlı araşdırma aparılır. Şamaxıda Azər İşığın əməkdaşı 58 yaşlı Dəmirov Arifi elektrik cərəyana vuraraq öldürüb. Hadisə rayonun Sabir qəsəbəsində qeydə alınıb. Faktla bağlı araşdırma aparılır. Oğuz rayonunun Calut kəndi ərazisində mini avtomobili ilə Bakı şəhəri Pirallaha rayon sakini 35 yaşlı Qədir Verdiyevin idarə etdiyi motosiklet toqquşub. Nəticədə motosikletin sürücüsü müxtəlif dərəcəli bədən xəsarətləri alaraq xəstəxanaya aparılıb. Hadisə ilə bağlı araşdırma aparılır. Masallıda 45 yaşlı Dilqəm Zülfiyevin idarə etdiyi Mercedes markalı mini avtomobili qəzaya uğrayıb. Nəticədə sürücü və 3 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alaraq rayon mərkəzi xəstəxanasına çatdırılıb. Araşdırma aparılır. Paytaxtın Səbail rayonu ərazisində silsilə oğurluq hadisələri qeydə alınıb. 3 vətəndaşın evindən 30 min manat dəyərində qızıl zinət, 2 ədəd mobil telefon, notebook, fotoaparat və dəyərli antik əşyalar oğurlanıb. Hadisə ilə əlaqədar əvvəllər məhkum olunmuş 30 yaşlı Toğrul Abbaslı və həmyaşlı Seymur Aciyev saxlanılıb. Onlar dindirmə zamanı hər 3 evi eyni üsulla taladıqlarını, günlərlə mənzil sahiblərini izləyərək axşam saatlarında onların mənzildə olmadıqlarını müəyyənləşdirib əmin olduqdan sonra oğurluq etdiklərini bildiriblər. İsmailli polisi narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olan rayon sakini Əflatun Mirzəyevi saxlayıb. Onun yaşadığı ünvanların dipçəklərdəki becərdiyi 57 ədəd çətənə bitkisinin işdirləri aşkarlanıb. Saxlanılan şəxs ifadəsində narkotik tərkibli bitkiləri bir ay əvvəl əkdiyini və aqrotexniki qaydada qulluq göstərdiyini bildirib. Faktla bağlı cinayət başlanıb. Təəssüf ki, belə hadisələr də olur. Devam edirik xəbərlərimizdə. Sizdən gələn mesajlara da baxıram. Nələr yazırlar. Salam sabahınız xeyir olsun. Narkomaniyanı, spirtli içkilər və s. pis fədişləri təbliğ edənlərin məsuliyyətə cəlb olunsun. Salyanlı gündüz yazıb bu mesajı. Bir də doğum günü təbrikləri var. Dünən bir. Təbrik var, təbrik bəzən var. Bəzən bizə şikayət eləyirsiniz. Bax, dünən yazmışdı. Bizim mesajımızı niyə oxumursunuz? Hə, yazmışdı dünən bir tamaşaçı. Mənim təbrikimi niyə oxumursan? Yaddan çıxıb. Bizim heç biz efir redaktorun təbrikini unutmuş adamlarıq. Yəni bu nəyə danışırsınız? İnanırsınız nə etmişik? Dünən bizim Nazimin doğum günü idi. Yəni efir redaktoru. İlkdən gələn səslər. Efir redaktoru və illərdir birlikdə çalışdığımız əməkdaş, həmkar aldı sazı görək nə dedi. Buyur. Nə desəm?
Çıx borcu. Onu bağışlamaq olar mı bilmirəm. Ama Sultan verdi oradan happy birthday. Nazimin doğum günü olur. İzahat yazacağıq yer gəlmişkən buna. İzahat yazacağıq? Niyə? Yaddan çıxıb baxın. Ağ elədiniz ama da. Bu olmaz. Onu da eləmirəm. Onu da eləmirəm. Onu da yazıram izahat. Zarafat eləyirəm. Nazim, təbrik eləyirəm səni. Çox üzr istəyirəm. O sənin yanında oturan Ceyhunadır sözüm. Heç olmasa adam bir qulağına fısıldayar ki, ay sevda. Mənim sözüm rəqsaniyədir. Bütün günü şirniyyat alıb şirniyyat verirlər. Hanı niyə yadınıza salmadın? Niyə yadınıza salmadın? Ay deyilmi? Təbrik edirəm. Valla mənim doğum günü ilə bağlı çox ciddi problemlərim var. Məni bilən bilir. Mətim. Adətən hətta evdə olanda bir hədiyyəni evdə hazır saxlayıram ki, kiminsə ad günü olur, birdən bilmirəm, yadımdan çıxır, biabır oluram. Hətta anam yazıb, bir dəfə mənə deyir ki, axşam aş bişirəcəm. Deyirəm, aşı nə yenirsən, gündə, bayramda bişəndə bitmir, onu yiyib bitirmək olmur. Deyir, axı, axşam mənim ad günümdür. Yəni, o dərəcələrdə biabırçı vəziyyətdəyəm ad günü ilə bağlı. Yəni, Nazim buradan yola çıxaraq başa düşdüm məni. Təbrikin yerinə hər şeydən danışdın, təbrik qaldı yenə. Yox, yəni, bu üzr xahlığı özümə bir... Ətraflı bir şərh eləyirsən. Şərh eləyirəm ki, yəni, başa düşsün də məni. Üzrlü hesab elə, Nazim, təbrik eləyirəm. Yeni yaşın sənə yeni uğurlar gətirsin. Amin. Allah o bir dənə Nilufərin var, onun adı kimi gözəl həyat qismət eləsin. Deyilən sağlığa. Bir valideynin ən böyük arzusu nədir? Uşağından yarımaq. Allah sənim evladından yarımsın. Ömür boyu ayrı-bədəş deyəsən. Bu ömür boyu ayrı-bədəş deyəsən. Yasəmənlə bir yerdə xoşbəxt ömür. Qarğışdır yoxsa tərifdir bilmirəm. Gül çiçəyi yığmısan da ətrafı Yasəmən, Nilufər, elə güllü çiçəkli ömrün davam eləsin. Güllü çiçəkli ayrılır fasiləyə. Ayrıl. Bu söhbət ancaq fasilə kəsər. Fasilə. Azərbaycanda çoxuşaqlı valideynlərin cəzalandırılması təklif olundu. Ekspert fikrini necə əsaslandıracaq? Kişilər sürətlə elm və təhsil sahəsindən uzaqlaşırlar. Bunun cəmiyyətimiz üçün hansı fəsadlar ola bilər? Belə. Anonsları izlədiyiz, önəmli məsələlər var. Kişilərin elm və təhsil sahəsindən uzaqlaşması nələrə səbəb ola bilər? Bunu birazdan bağlantı ilə araşdırmağa çalışacaq. Eyni zamanda Azərbaycanda çox uşaqlı ailələr var. Kulturoloq Aydın Xan Əbilov təklif edir ki, çox uşaq dünyaya gəlir, üçdən çox uşaq dünyaya gətirən ailələri haradasa bir sorğulamaq lazımdır ki, ilin günün vaxtında buna nə ehtiyac var? Cəmaat deyir ki, nəsə eləmək lazımdır ki, ailələrdə uşaq sayı artsın bu. Uşaq sayı artırmaq üçün onda gərək bir zəhmət uşaq pulu versinlər. Hə də, mən də onu deyirəm. Bu istiqamətdə heç olmasa çıxışlar eləyin, bir çıxış yolu göstərin ki, onsuz da hamının evində bir dənə, iki dənə uşaqlar da. Aydın müəllim də görür ki, uşaq pulunu artıran deyirlər. Ona görə yapışır məsələn bu bir tərəfindən ki, heç olmasa uşağın sayını azaldın. Nə bilim? Nə bilim, maraqlı məsələdir. Siz də bu məsələ ilə bağlı geri gəlmişkən fikirlərinizi yaza bilərsiniz. Siz nə deyirsiniz Aydın Xan bəyin fikirlərinə? Razısızmı, razı deyilsizmi? Siz fikrinizi nə ilə əsaslandırırsınız? Bir tamaşaçımız onunla bağlı fikir bildirib əslində. Nə yazıb? Qeyd edib ki, yəni bunun kimə nə dəxli var deyir uşaq sayı məsələsini. Kimə nə dəxli onda olmaq deyir? Deyir ki, çox uşaqlı ailələr niyə kimisə narahat eləyir? Uşaq pulu verməkdən qorxurlar, təhlükəli düşmənlə qonşuyuq təəssüf deyir. Yox, ona görə qorumaq üçün yetişdirmək lazım. Yəni uşaqların sayı əslində kifayət qədər olmalıdır. Söhbət ondan getmir. Söhbət ondan gedir ki, yəqin ki, özünüz də görmüşsünüz sosial şəbəkələrdə, bəzi verilişlərdə, proqramlarda çox uşaqlı ailələrin vəziyyətini görmüşsünüz də, necə əziyyət çəkirlər. O uşaqlar bu adam özünü dolandıra bilmir. Yəni gözünün önündə uşaqları acdır, geyim tapa bilmir, müəyyən çətinlikləri var. Yəni, Aydın Xan müəllim oradan yola çıxaraq deyir ki, hamı öz gücünü bilir də ki, mənim aylıq gəlirim neçə uşağı saxlamağa kifayət edir. Ayağına görə uzaqda bu yorğanı. Yoxsa hamı uşaq dünyaya gətirməyə belə pis çıxmasın nə var ki? Əsas ondan sonrasıdır, onu baxıb, büyüdüb, cəmiyyətə yararlı övlad kimi yetişdirməkdir, təhsil verməkdir. Bu tərəflərinə nəzər alaraq deyil. Əlbəttə. Taylanddan ard-arda iki görüntümüz var. Birincisi, tur gəmisinin yanğınıdır. Deməli, turistlər suya tullanaraq özlərini xilas ediblər. Anidən gəmidə yanğın baş verib. Maraqlısı isə odur ki, turun planlandığı Koh Tao adası illərdir çox sayda səbəbi bilinməyən turist ölümünə görə ölüm adası kimi tanınır. Bu dəfə də o ölüm adasına gedən gəmidə dəhşətli yanğın baş verib və turistlər də çıxış yolunu suya atılmaqda görüblər. Bəlkə bunu biraz özləri də qəsdən eləyirlər ki, turistlərin xatirəsində qalsın ki, ölüm adasına gedən yolda ölümcül hadisə gəlib başlarına, amma sağ-salamat qalıblar. Bir də yenə də bu amma Tayvandadır.
Tayvan'dan da bir görüntü var. Bu zelzele. Gəmi Tayland'daydı. Bu Tayland'daydı, bu Tayvan'da. Hə, orada hərfləri qarışdırmışam. Mən elə bildim, ikisi eyni ölkədir, böyük deyilmiş. Tayvan'da da 7.4 bal gücündə baş verən zəlzələdən sonra doğum evindən çəkilən görüntülər paylaşılıb. Tibb işçiləri doğum evini tərk etməməsi, körpələrə birgə qalaraq onları qoruması diqqət mərkəzinə düşür. Və orada bir tibb bacısı fikir verin, baba fikir verin, indi qaçacaq öbür otağa. O digər pasiyentlərin dalınca qaçır. Bax, fikirləşir ki, o biri, Aysa, orada digər palatada da, pasiyentlər var, onlara da kömək lazım. Yəni, iki nəfər burada var, heç olmasa siz burada durun, mən o birisilərə hayına yetim. Belə bir yanaşması var və soyuqqanlı davranışları, cəsarətli davranışları. Uşaqlar elə bilir ki, onları yerləyirlər, elə bilir. Uşaqlar, beşikdə hiss edirlər özlərini. Dünyanın harasında doğulublar, nə baş verir dünyada. Amma halal olsun, belə hazırlıqlar, soyuqqanlılıq, belə məqamlarda... Və mən sizə əmin edirəm ki, o tibb bacıları, onlarda anadan gəlmə cəsarət, soyuqqanlılıq deyil, onlara təlim keçilib. Onlara məlumat bilgiləndirilib olar ki, belə hallarda necə davranmaq lazımdır. Yəni, işlərində peşəkardırlar. Anonsları izləyək, qısaca. İzləyək. Əcnəbilərlə izdivacdan yarımayanlar. Ya uşaqları əllərindən alınıb, məhkəmə işləri olub. Xanımların xarici vətəndaşları seçməsinin qəribə səbəbi. Buradan getməyin yolunu oxumaqda deyil də, məhz ailə qurmaqda görürlər. Və keçirik sujetimizə. Kimsə ailə quranda deyirlər, yarayanlardan olsunlar. Amma təəssüf ki, bu söz bəzən qoşa qarısınlar, bir yastıqda qocalsınlar. Amma təəssüf ki, bu sözlər bəzən gedib ünvana çatmır, havada qalır. Çünki ailə quran insanlar, evlənən insanlar qoşa qarmırlar və yaxud da yarayanlardan olmurlar. Bunun da müxtəlif səbəbləri var, söz yox. Bu məsələ səbəblərə gedib çıxmırıq. Biz əcnəbilərlə nikah bağlayan, əcnəbilərlə ailə quran gənclərin sonradan yarımamasını araşdırmışıq. Niyə ümumiyyətlə əcnəbilərə üstünlük verir bəzi xanımlar? Əslində, burada bir çox məqamlar var mənə görə. Çünki deyilərək, qadınlar qulağı ilə aşıq olur. Onların yaxşı şirin dili olduqlarına görə bəzən aldanırlar. Kimin? Bəzən də xaricilərdə, yəni bizdə belə kişilərin bir duruşu var da, belə romantikaya o qədər əhəmiyyət verməyəm. Amma baxırsa, məsələn, xaricilər daha çox, ya da daha rahat həyatı, xilas olmaq kimi baxırlar ki, məsələn, artıq başqa ölkədə yaşayacağım, orada başqa nələrsə gözləyir məni, amma... Amma gəlib görürlər ki, yeləsə də yerdə qozladı yoxdur, elə aləm qarışıb bir-birinə, burunlarından gəlir, qayıdırlar geri ölkələrinə, ələ ətəklərindən uzun, hətta bəziləri sığınacaqlara qədər gəlib çıxırlar. Bəziləri uşaqlarından ayrı qalmaq məcburiyyətində qalır. Ən çox üzləşilən problem budur. Ona görə də bu uşaq dünyaya gətirəndə də onu deyirlər dəfələrlə ki, ikili vətəndaş almaq məsələsi də önəmlidir. Çünki uşaq qalır başqa ölkədə, ana qalır bu ölkədə, uşağa əli çatmır. Artıq oranın qanunları ilə uşağın kiminsə himayəsinə verilməsi məsələsinə baxılır. Çox ciddi problemlərlə üzləşirlər. Bir sözlə, əcnəbilərlə, bəli, əcnəbilərlə nikah və onun yaratdığı, fəsad deməyim, onun nəticəsi, uğursuz nəticəsi, heç də hamısı uğursuz olmur. Uğurlu olan xoşbəxt ailələr də var. Elə İngiltərədən arada bir görüntülərini paylaşırıq, o ailələr var. Çox xoşbəxt ailələr var, Allah xoşbəxt eləsin. Amma bəzən uğursuz olur bu cür izdivacılar. Bizim Mehriban bu məsələni araşdırıb. Əvvəl əcnəbilərlə ailə həyatı quran xanımlara az rast gəlirdisə, indi mənzərə dəyişib. Xanımlarımız əcnəbi ilə ailə qurduqlarına görə indi də haz qınaqla qarşılaşsalar da, bunu düzgün hesab etməyənlər də var. Milli mental dəyərlərimiz var bizim, müsəlmanıq. İndi Azərbaycanda müxtəlif millətlərin nümayəndələri yaşayır. Hər millət məncə öz irqinlə ailə qursa daha gözəl olar. Biz baxıram. Ona görə də xoşum gəlmir. Adamın öz milləti, öz canı, öz yerlisi. Əslində, Azərbaycan nə evlənməlidir? Ki, sevib evlənirlər, onu deyə bilmərəm, amma münasibətim heç yaxşıdır. Əcnəbi ilə ailə qursam, azad olacam. Fikri ilə həyat yoldaşı axtaran xanımlarımız da az deyil. Əksəriyyəti burdan qurtulum gedim düşüncəsi ilə yanaşır ki, yəni olduğu yeri bəyənmirlər, olduğu ölkəni bəyənmirlər və burdan getməyin yolunu oxumaqda deyil də, məhz ailə qurmaqda görürlər. Bəzən hər şey düşünən kimi olmur. Bu, böyük travmaların yaşanmasına səbəb olur. Xanımların əcnəbilərlə ailə qurmasından başqa səbəblər də var. Məsələn, təhsillə bağlı xaricə gedir, oranın mühitinə və adətlərinə uyğunlaşdığı üçün həyat yoldaşını da həmin ölkədən seçir.
Azərbaycan Uşaqlar Birliyinin sədri Kemal Ağazadə deyir ki, sığınacağa müraciət edənlər arasında əcnəbi vətəndaşla ailə qurub uğursuzluqla qarşılaşanlar da az deyil. Onlar öz evlərinə məhrum edilir, küçəyə atılırlar. Bu sığınacağa gələn qadınların bir çoxu bu Gürcüstan, Rusiya, eyni zamanda Türkiyə vətəndaşları ilə izdivacda olan, ailə münasibətlərində olan qadınlar olub. Ya uşaqları əllərindən alınıb, ya uşaqları ilə sığınacaqlara yerləşdirilib, mübahisəli məsələlər, məhkəmə işləri olub, heç bir nəticəsi olmayıb, aliment problemləri yaranıb. Bu baxımdan bəli, sığınacağa belə müraciətlər olub. Görünən mənzərə odur ki, xoşbəxtlik milliyyətə baxmır, ailə məsuliyyətdir və bu məsuliyyətin hər iki tərəfin üzərinə düşür. Hansısa imtiyazlara, maddiyyata görə deyil, xoşbəxtlik və qarşılıqlı anlaşma üzərində qurulan ailələr daha uzun ömürlü olur. Yüz ölçüb bir biçmək lazımdır. Hər dəfə bu Kemali xanımın müsahibələrinə qulaq asanda deyirəm ki, Kemali xanım yazıcı olsaydı, necə möhtəşəm əsərlər ortaya çıxarar. O Türkiyədə bir xanım var, psixoloq, nə idi, bir mənalı qarşılanmır, hərçənd onun yazdığı əsərlər. Gülsərən Budayıcıoğlu bir çox serialların onun əsərləri əsasında çəkilib. Onu deyirlər ki, öz pasiyentlərinin həyatını nə bilim əsərə çevirir, nə inir. Amma belə insanlar, yəni o hadisələrin içindədir deyə o qədər həyat hekayələri ilə tanışdı ki, yəni kədərli də olsa kiminsə taleyidir də. Uğur arzuluyuruq Kemali xanıma da, Mehriban xanıma da. Əlbəttə onlar bu işlərin içindədir. Belə insanlarla, belə talelərlə çox yaxından məlumatlıdırlar. İşləri avan da olsun deyirik. Amin. Mesajlara baxıram, nələr yazırlar. Təbriklər var, eyni zamanda mövzumuzla bağlı yazanlar. Təbrikləri axıra saxlayıram, axırda mənə söz veriblər, vaxt verəcəklər. Mən Simov Salih Rüstəmli kəndindən yazıram. Çox bərbat haldadır, nə qaz var, nə işıq, nə də su var. İşıq belə. Hətta o belə. Azərbaycanda işıq olmayan Rüstəmli kəndi hardadır ki? Bilmirəm, maraqlı gəldi. Sabahınız xeyir olsun. İşığın fasilələrlə verilməsi bir çox kəndlərdə, uzqar kəndlərdə çox ciddi problemdir. Bunu da dəfələrlə demişik ki, artıq 90-cı illər deyil. Buna bir əncam çəkin. 2 gün, 2 dəqiqədən bir işıq sönməsi nə deməkdir? Elə çox uzağa getmirəm. Bu ay mən Balakəndə, Qaysa kəndində oldum. İnanırsan, sobaya nəyisə qoyursan bişməyə, yanır sönür, yanır sönür. Zəhərə dönür də o bişirəcəyin məhsul. Nədir 2024-cü ildə işığın bu qədər kəsilməsi nə deməkdir? Xəttə böyük qəliz məsələdir. Məncə xətlərlə bağlı bir şey deyil. Külək yox, yağış yox. Duran yerdə işıqlar niyə sönsün ki? Bir mənalı olaraq problemlər var. Məsələn, Zaqatalan Muğanlı kəndindən qaz problemi var. Allahverdi bəy yazıb. Ondan sonra, baxıram, Porsava kəndindən, Cəlləbaddan yazıblar. Qaz xətti çəkilmir. Çox xayiş edirik, səsləndirin. Səsləndiririk bu kəndləri biz dəfələrlə, amma nəticəsi olurmu? Biz istəyirik, bunu müvafiq qurumlar eşitsinlər. Qurumlar da deyir ki, mərhələli şəkildə olacaq. Biz də bilirik o kəndləri, siyahımız da var, amma 5-5-3-3 belə-belə həll eləyib gəlib çatacaq. Amma nə vaxtdan onu da Allah bilir. Uşaqlar əyləci buraxdı, mikroavtobus qəza törətdi. Çox dəhşətli bir qəza var, həyəcan dolu qəzadır, xoşbəxtlikdən düzdür, ölüm itim yoxdur. Amma o qəzanın özünün görüntüsü adamı təşvişə salır. Uşaqlar daşıyan mikroavtobusun əyləcini buraxıblar. Deməli, sürücü maşını tərk eləyib, uşaqlar da gedib o əl əyləci deyirlər də, onu buraxıb. Arxaya doğru hərəkət edən avtomobil də yol kənarındakı maşınlara çırpılıb. İstanbulda baş verib hadisə. Ətrafdakı şəxslər onu saxlamağa çalışsalar da buna nail ola bilməyiblər. Hətta başqa bir sürücünü də vurub yıxıb avtobus və gedib axırda o iki yol arasında olan bordyor var. O bordyora dəyir, sonra dayanır. Nə hadisələr olur, Allah! Ona görə uşaqları tək başına avtomobildə qoymaq da xatalıdır. Bunlar o maşını fiziki güc hesabına saxlamağa nə ağlına çalışırlar, bilmirəm. Axı, mümkün deyil saxlamaq. Ona cəhd eləmək əvəzinə bilmirəm. Niyə bilərlər ki? Allahdan elə o tərəfdən gələn avtomobillər diqqətli olurlar. Yoxsa çox böyük qəza baş verə bilərdi. Zambiyadan da görüntülər bir an paylaşıldı. Kafu Milli Parkı var orada. Deməli, turist maşını var. Orada turistləri daşıyır. Fil görüblər və fil agresiv şəkildə onlara hücum eləyib və hücum zamanı ölən və yaralananlar olub. Bir nəfər qadın həyatını itirib, 80 yaşlı təqaüdçü, bir neçə turist isə xəsarət alıb, yüngül xəsarət. Ümumiyyətlə, 6 nəfərlik qrup olub. Bəli.
Sürücü geriyə getmək üçün dayanıb, bu zaman fil avtomobilə özünü çırpıb, onu aşırıb, turistlərdən biri 80 yaşlı təqaüdçü yerindəcə keçinib. Digər turist ağır vəziyyətdə xəstəxanaya yerləşib, daha 4 nəfər isə hadisədən qançırlarla xilas olurlar. Yəni yüngül xəsarət alıb. Mənim maraqlıdır, bax bu videoya başlığa baxın, fil oradan qaça-qaça gəlir. A qardaş, bax burada niyə dayanırsan? Bunlar hələ maraqla baxmaq istəyirlər. Sür get də, bax görürsən gəlir, sür də bala. Buna bax. Nə qışqırırsan? Hər yerdə açıq, özü açıq avtomobillərdən də bilirsiniz, o şey qapalı avtomobil deyil, bəli. Ha, bu sürdü ha. Bu gəliblər mayanı çıxartmaq istəyirlər də, pul veriblər. Ümumiyyətlə, bu fillərdə belə bir şey var da. Məsələn, fillər bilirsən, dəstə halında gəzirlər. Amma bəzi filləri sürüdən uzaqlaşdırırlar, onlar təh yaşayır. O təh yaşayan fillər də çox agresiv olur. Hətta özünün gücü çatmayacağı heyvanlara hücum edirlər. Başıboş fillər deyirlər də onlara. Yəqin ki, bu da onlardan biri olur. Onu tək buraxanda günah. O sürüdən uzaqlaşan fillərin qəzəbindən xilas olmaq olmur. Hanımın həyat yoldaşı, niyə çöllərə buraxıb məcununu? O da qəzəblənib camatı üçün deyir. Həyat yoldaşı olmur deyirlər, qəzəbli olurlar. Adətən erkək fillər olur. Mən də zooloqlar kimi çıxış edəydim, sadəcə çox maraq dairəmdədir. Bir tamaşaçımız yazıb ki, salam sabahınız, xeyir sabah mənim əkiz qızlarımın doğum günüdür. Sizdən xayiş edirəm, təbrik eləyəsiniz. Anası yeganə onları təbrik eləyir. Yaxşı ki, varsınız canım qızlarım. Əkiz qızlarınızın adlarını da yazsaydınız çox gözəl olardı, amma yazmamışsınız təəssüf ki. İnternet xəttini çəkmirlər yaşadığımız yerə ki, layihədə deyil. Göyçayın Qara Məryəm kəndinə çəkirlər, biz kənddən 100 metr aralıdayıq, çəkmirlər. Yəqin yeni yaşayış məntəqəsidir, ya yeni çəkilib bilmirəm. Salam gözəl qızım Aytan xanım Mehman bəy. Ünvanı səhv salmışsınız, bura ora deyil. Bura ARB-dir. Sirrin üstü açıldı, bizə baxırsınız, amma mesaj ora gedir. Yox, mesaj bizə yazır, ora baxıb, yox, əvvəl ora baxıb, sonra reklamda çevirib bizə. Əl verdi ki, öyrəşi baxıb bizə yazmağa. Hansı mövzudan yazıb, baxıq görək orada nə gedir? Mən çətin iş qızımın işini bilmirəm deyir, Bakıdakı tikiş evlərindən birində işləyir. Yəqin iş çətinliyindən danışırlar, Xəzər TV-dəki həmkarlarımızı da salamlayırıq. Yəni sizin tamaşaçınız sizə baxır, amma bizə yazır. O dör, ay xanım. Bizə yazırlar amma. Fasiləmiz var. Və davam edirik, bir qədər əvvəl anonsları sizə təqdim etdik. Görürsünüz, önəmli məsələlər var. Amma xəbərlərimiz də var. Yaponiyadan bir xəbərlə davam edəcəyik. Matsuya şəhərində yerli quşlar parkının əməkdaşları məktəblilərə maraqlı dəstək aksiyası təşkil ediblər. Onlar məktəb çantası ilə gəzən heyvanları küçəyə buraxıblar və şagirdlərə motivasiya veriblər. Bunlar pingvinlərdir. Dərs ili başladı, pingvinlərə bel çantalar verildi ki, məktəbə yeni gedən uşaqlar məktəbin ağırlığından qorxmasınlar, ruh yüksəklikləri olsun və beləcə motivasiya alsınlar bu mənzərədən. Deməli, Yaponiyada tədris ili indi başlayırmış. Bunu da bilmiş olduq. Bu qızmar yayı nətər oxuyacaqlar bunlar? Maraqlıdır. Nə var, gedirlər, dərsə gedirlər. Dərsə gedən pingvin. Elə yuxlu-yuxlu məktəbə gedən uşaqlar kimi gedirlər. Hə, valla. Çox tezdən başlayır dərslər. Yazığım gəlir, ürəyim ağrıyır. Çox erkənləndi. Çoxmasa ibtidai siniflərinin dərsi 9-da başladı. Düz deyib, bəzi məktəblər var ki, bu mümkün deyil, iki növbəlidir. Valla, sən bizi belə deyirsən, sən Yaponiyada, Çində tətris o qədər ağırdır ki, yəni biz onlara baxanda şükürlüyük. Və digər xəbərlə davam edəcəyik. Moskvadan xəbərimiz var. Ayaq yolu şəhər gəzintisində Moskvada güclü küləyin təsirindən səyyar tualet magistral yolda gəzməyə çıxıb. Dəmir konstruksiyalar, qurğu, sürücü və piyadalar üçün təhlükə yaradır. Allah göstərməsin ki, onun içində adam olsun. Niyə ki? Burada minir, gedir, orada düşürdü. Elə zülüm olar. Pulsuz daşıma. Zəhərə döndü onun rahatlığı. Bakının... Camaat ora girir ki, rahatlansın. Bu nə zülümdür bu? Bakının küləllər şəhəri statusu dəyişdi. Bizdə yaxşı ki... Bizdə yaxşı ki, beləsi deyil, hə? Yox, nə danışırsan? Bu tualeti qoyanda heç olmasa bir bərkidir də, nə olar? Nə bilim, valla. Təbiət, küləkdən danışmışkən təbiət hadisələri ilə bağlı maraqlı bir sujetimiz var. Gəlin, baxaq, heyrətamiz təbiət hadisələridir. Yaxşı ki, bu anlar kameralara düşüb deyirlər. Təbiət möhtəşəm və qüdrətlidir. Onun qarşısında aciz qalmamaq əldə deyil. Bu anları lenti alıb sonradan izlədikdə belə həyəcan bitmir. Belə görüntülərdən biri də budur.
Görün, yaxınlıqda bu fırtınanı çəkən adam hansı hissləri keçirib. Vulkan püskürəndə yaxından baxmaq təhlükəlidir. Amma sönmüş lavaların nə qədər istəsəniz baxa bilərsiniz. Qəribə mənzərədir. Dağlı yerlərdə yaşayanlar seldən sonra bu cür mənzərələri çox görüblər. Hadisənin lenti aldıqdaysa sonradan baxmaq zövq verir. İldırım çaxırsa kameralar hazır olmalıdır. Mütləq ki, əsrarəngiz mənzərəni lenti alacaqsınız. Bu vulkan püskürməsinə fikir verin. Heyrətamiz və bir o qədər də təhlükəli görüntüdür. Qar uçqunlarının yaratdığı mənzərə də geri qalmır. Havadaykən döyməkdə olan qorxulu tornado ilə üz-üzə qalan pilot özünü itirməyib. İndoneziyadakı Mirali vulkanı 7 ildən bir püskürür. Göründü heyrətamiz olsa da fəsadları qorxuludur. Yağıntının normadan çox düşməsi belə fəsadlar yarada bilir. Yeraltı qazların yanması da qorxunc mənzərə vəd edir. Hələ bu gün batımına baxın. Bir daha sabahınız xeyir olsun, dəyərli tamaşaçılar. Günə doğru da səhər xəbərlərinin vaxtıdır. Sizinlə mənəm Fatma Zahid qızı. Post-münaqişə dövründə 350 azərbaycanlı mina qurbanına çevrilib. Onlardan 50-si mülki şəxs, 15 nəfəri hərbi qulluqçu olmaqla 65 nəfər həlak olub. Son dövrlərdə baş verən mina hadisələrinin 55%-dən çoxu Ermənistanın təqdim etdiyi mina xəritələrindən kənar ərazilərdə olub. İtaliyanın bölgə ilə bağlı yürütdüyü siyasət Fransaya nümunə olmalıdır. Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə İtaliyanın Xarici İşlər və Beynəlxalq Əməkdaşlıq Nazirliyinin bölgədəki vəziyyətlə bağlı açıqlamasına dair şərhində belə deyib. Onun sözlərinə görə bu açıqlama ilk növbədə beynəlxalq hüququn təməl prinsip və normalarına hörmətin əlamətidir. Bu, eyni zamanda ölkələrin daxili işlərinə müdaxilənin və Azərbaycanla Ermənistan arasında normallaşma və sülh prosesi kimi həssas məsələ ilə bağlı məsuliyyətsiz yanaşmadan çəkilməsinin nə dərəcədə vacib olduğunu nümayiş etdirir. Ayxan Hacızadə İtaliyanın həm münaqişə, həm də post-münaqişə dövründə bölgə üzrə sərgilədiyi siyasət və yanaşmanın daim balanslı olduğunu vurğulayıb. Qeyd edək ki, İtaliyanın Xarici İşlər və Beynəlxalq Əməkdaşlıq Nazirliyinin açıqlamasında bildirilib ki, Azərbaycanla Ermənistan arasında sülh prosesinə üçüncü tərəflərin müdaxiləsi əlavə gərginlik yarada bilər. Həmçinin rəsmi Roma Fransanı sülh səylərinə maneçilik törədən addımlardan çəkinməyə çağırıb. Aprelin 5-də Brüsseldə Avropa İttifaqı, Birləşmiş Ştatlar və Ermənistan iştirakı ilə baş tutacaq görüş regionda sülhə xidmət etmir. Rəsmi Bakının haqlı iradlarına baxmayaraq təxirə salınmayan qeyri-şəffaf toplantı Ermənistanın əli ilə Cənubi Qafqazda gərginliyin yaranmasına hesablanıb. Analitiklərin fikrincə, rəsmi Rəvanın ərazi iddialarından əl çəkmədiyi, Azərbaycan işğal altındakı kəndlərini qaytarmadığı sərhədlərin delimitasiya və demarkasiyası istiqamətində real addım atılmadığı bir vaxtda Qərbin Brüssel görüşü sülh prosesinə təhdiddir. Başqa sözlə planlaşdırılan görüş Ermənistanın hərbiləşdirilməsini nəzərdə tutan yeni vədlərin verildiyi kampaniyanın tərkib hissəsidir. Fransa aprelin 2-sində Blinkenlə görüşündə də Azərbaycan əleyhinə qərəzli bəyanatlar səsləndirir. Və cənab prezidentin də ifadə etdiyi kimi, Fransa davamlı şəkildə Ermənistanı silahlandırır. Ermənistanda
anti-Azerbaycan revanşist retorikasının canlanmasına xidmət edən bütün adımlardan çəkinmir. Eləcə də ABŞ-ın dövlət büdcəsi hesabına Ermənistana silah sursatın verilməsi. Bunların hamısı Azərbaycanı o argumentlərə səsləyir ki, bu görüş bölgədə sülhə sabitliyə yox, gərginliyin artmasına xidmət edəcək. Və Azərbaycanın da narahatlığı bundan ibarətdir. Mövlud Çavuşoğlu'nun fikirleri ilə davam edək. Biz Azərbaycan-Ermənistan danışıqlarında daha çox iki tərəfli görüşün keçirilməsinin tərəfdarıyıq. Bu fikri Azərbaycanda səfərdə olan Türkiyə Böyük Millət Məclisinin NATO Parlament Assambleyasındakı nümayəndə heyətinin rəhbəri Mövlud Çavuşoğlu jurnalistlərə açıqlamasında deyib, qeyd edib ki, bu istiqamətdə son dövrlərdə baş tutan görüşləri dəstəkləyirik və bu görüşlərin davamlı olacağına ümid edirik. Damında taksi sözü yazılmış sarı rəngli fənər və qapıların üzərində şahmat qaydasında dörd bucaqlıların bütün taksilərdə olması məcburi tələb deyil. Yerüstü Nəqliyyat Agentliyindən bildirilib ki, bu fərqləndirici nişanlar tətbiq edilərsə, bütün tələblər taksilərin xarici tərtibatına dair qaydalara uyğun olmalıdır. Agentlik bəzi sürücülərin taksi fəaliyyətinə icazə verilməyəcəyini də açıqlayıb, daha ətraflı izləyək. Taksi fəaliyyətinə məşğul olmaq istəyənləri mütləq qaydada təlimlərdən keçmələri vacibdir və icazə üçün müraciət edən şəxslərin ki, kimlər ki bundan öncə təlimlərə qoşulmamışdı, həmin şəxslərin icazə alması da mümkün olmayacaq. Yəni, təlimdən şəhadətinə almış şəxslər portala, elektron portala həmin şəhadətnaməni mütləq qaydada qeyd etməlidir. Digər bir məlumat isə ondan ibarətdir ki, taksilərin xarici tərtibatına dair. Əgər damında sarı rəngdə taksi yazısı olan fənəri yerləşdiririksə və yaxud da qapısının üzərində şahmat fiqurunda dörd bucaqların olması, əlbəttə ki, bu xarici tərtibata, taksilərin xarici tərtibatına mövcuddur, lakin bu məcburi xarakter daşımır. Əgər bu xarici tərtibata riayət etmək istəyən taksilər varsa, onu mütləq qaydada həmin tələblərə uyğun quraşdırılmalıdır. Zərdabdan xəbərimiz var. Deməli, Zərdabda 9 otaqlı ev yanaraq külə dönüb. Hadisə rayonun Cilovxanlı kəndində qeydə alınıb. Kənd sakini 64 yaşlı Mirzə Hüseyn Musayeva məxsus ümumi sahəsi 360 kvadrat metr olan 2 mərtəbəli ev əşyaları ilə birlikdə yanaraq külə dönüb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Zərdab rayon Dövlət Yanğından Mühafizə hissəsinin canlı qüvvəsi və texnikası cəlb olunub. Yanğın söndürülüb və digər ərazilərə keçməsinin qarşısı alınıb. Hazırda fakt araşdırılır. Yanğın zamanı kənd sakininə ümumilikdə 60 min manatdan çox maddi ziyan dəydiyi bildirilir. Və sonda Respublika Fizika, Riyaziyyat və İnformatika təmayüllü liseydə Qarabağ Sizsiz kitabının təqdimatı keçirilib. Kitab tarix müəlliminin rəhbərliyi altında liseyin şagirdlərinin topladıqları materiallar əsasında tərtib olunub. Şagirdlər əlimizdən nə gələ bilər sualına yaşlarına uyğun əməl edərək şəhidlər haqqında məlumatların toplandığı Qarabağ Sizsiz kitabını ərsəyə gətiriblər. Təqdimatda liseyin direktoru, şagird və müəllimləri, şəhid ailələri iştirak edib. Sonda bütün iştirakçılara kitab təqdim olunub. Bugünkü bizim kitabımızın təqdimatı şagirdlərimiz tərəfindən araşdırılıb, axtarılıb, tapılan məlumatların toplandı. Bu məlumatlar bizim aprel döyüşlərində, Tovuz döyüşlərində və 44 günlük müharibədə qəhrəmancasına şəhid olan yiğidlərimiz haqqında olan məlumatlardır. Bu, şagirdlərin gələcəkdə vətənpərvər ruhda böyüməsi üçün böyük bir stimuldur. Bu təhsil nazirinə, o cümlədən bizim məktəb rəhbərliyində bu yöndə aparılan silsilə tədbirlərdən biridir. Saatın əsas xəbərlərini təqdim elədi. Özünüzə yaxşı baxın. Sağ olun. Fransa prezidenti Emmanuel Macron Krokus City Hall'dakı terror aktında ölkəsinin Ukrayna ilə birgə iştirakı barədə ittihamları rədd edib. O bildirib ki, buna bənzər bəyanatlar ölkəsində sadəcə gülüş doğurur. Fransa lideri eyni zamanda ölkəsinin rəsmi Kiyevə dəstəyi davam etdirəcəyini də açıqlayıb. Fransanın bu hücumun təşkilatçılarından biri olduğu barədə fikirlər ağla sığmazdır. Hesab edir ki, onlar manipulyasiya xarakterlidir və Rusiyanın hərbi aqressiyasına haqq qazandırmaq məqsədi daşıyır. Fransanın qonşusu, Almanyanın Xarici İşlər Naziri Annalena Baerbock, Avropa və dünyadakı tərəfdaşlarının Ukraynanın hava hücumundan müdafiə ehtiyaclarını qarşılamaq üçün tədbirlər görməyə çağırıb. O, bu barədə X-də paylaşım edib.
Mən Dimitro Kuleba'dan Ukrayna'nın təhcili olarak daha çox hava hücumundan müdafiə sisteminə ehtiyacı olduğuna işittim. Özümü hava hücumundan müdafiə sistemlerinin həyat xilas etdiyi Odessa və Xarkovda təsəvvür etdim. Biz birlikdə Avropadakı və dünyadakı tərəfdaşları əllərindən gələni etməyə çağırırıq, deyə Almanya'nın Xarici İşlər Naziri bildirib. Ermənistanın baş naziri Nikol Paşinyan isə Brüsselə səfər edib. Bu arada Ermənistanın Nazirlər Kabineti məlumat yayıb. Paşinyan Amerika Birleşmiş Ştatları, Avropa İttifaqı, Ermənistan üç tərəfli görüşünə iştirak etmək üçün Brüsseldədir. Səfər çərçivəsində bugün Paşinyanın Avropa Komissiyasının prezidenti Ursula von der Leyen və Amerika Birleşmiş Ştatları dövlət katibi Antony Blinken ilə üç tərəfli görüşü planlaşdırılır. Eyni zamanda səfər zamanı Ermənistanın baş nazirinin Amerika Birleşmiş Ştatlarının Beynəlxalq İnkişaf Agentliyinin rəhbəri Samantha Power ilə də görüşü nəzərdə tutulub. Gürcüstan hökuməti prezident Salome Zurabişvilinin Litvaya işgüzar səfərindən imtina edib. Bu barədə baş nazir İrakli Kobaxidze qərar imzalayıb. Qərarın səbəbi açıqlanmayıb. Xatırlatma üçün qeyd edək ki, səfərin aprelin 10-undan 12-sinə dək keçirilməsi nəzərə tutulurdu. Elə Gürcüstanda olmuşkən, ölkədə hakim partiyanın xarici təsirin şəffaflığı haqqında qanun layihəsini yenidən gündəmə gətirəcəyi barədə açıqlaması ciddi narahatlıq doğurur. Bu barədə Avropa İttifaqının mətbuat xidmətinin məlumatına deyilir. Avropa İttifaqı Gürcüstana demokratiya, qanunun aliliyi və insan haqlarının təşviki ilə bağlı öhdəliyi qorumağa çağırıb. 2023-cü ilin martında ictimai rəy və beynəlxalq reaksiyalara rəğmən bu məsələnin yenidən gündəmə gəlməsindən təəssüflənirik. Qeyri-hökumət təşkilatları üçün əlverişli mühitin yaradılması, media azadlığının təmin edilməsi demokratiyanın əsasını təşkil edir. Bu, Avropa İttifaqına üzvlük prosesi üçün çox vacibdir. Digər ölkənin parlamentinə gəldikdə, Yaponiyanın hakim Liberal Demokrat Partiyası siyasi iyanələrin toplanması zamanı hesabat pozuntularıyla bağlı kütləvi qalmaqalları ilə qədər 39 deputata qarşı intizam tədbirlərini təsdiqləyib. Müvafiq qərar Parti İntizamı üzrə Komissiyanın iclasının yekunu üzrə qəbul edilib. Belə ki, Yaponiyanın keçmiş təhsil, mədəniyyət, idman, elm və texnologiya naziri, həm də Liberal Demokratik Partiyasında ən böyük daxili partiya qrupuna rəhbərlik edən Ryu Sioneyə partiyanı könüllü olaraq tərk etmək təklif olunub. Onlar bənzər cəzanı parlamentin yuxarı palatasındakı partiyanın fraksiyasının keçmiş lideri Hirosiki Sekoya da tətbiq etmək qərarına gəliblər. Onlar əgər bundan imtina etsələr, partiyadan xaric ediləcəklər. Finlandiya hökuməti Rusiya ilə sərhədlərin qeyri-müəyyən müddətə dək bağlı qalmasına qərar verib. Qərar hökumətin saytında da yerləşdirilib. Eyni zamanda ölkənin su sərhədləri də Rusiyaya aid gəmilər üçün qapadılıb. Qərarda bu addım mövsüm dəyişikliyi ilə əlaqədar miqrant axınının çoxala biləcəyi ilə əsaslandırılıb. O da bildirilir ki, hökumətin bu addımı uzunmüddətli perspektiv üçün nəzərə tutulub. Ölkənin Daxili İşlər Naziri də bildirib ki, rəsmi Moskva Finlandiya ərazisində təxribatlar törədilməsi məqsədi ilə sərhədə minlərlə yerli sakin toplayıb. Miqrasiya bir dövlətin digərinə müxtəlif təzyiq vasitələrindən biridir. Bununla həmin ölkə Finlandiyada təhlükəsizlik və sosial iqtisadi vəziyyətə təsir göstərmək istəyir. Hazırda hökumət bu vəziyyətdən çıxış yollarını axtarır. Və fasiləmiz bitdi. Dərhal sponsorla davam edək. Əgər sizi halsızlıq, yorğunluq, əzginlik, saçların tökülməsi, dərinin qurulması, səbəbsiz çəkinin artması və azalması narahat edirsə, mütləq həkimə müraciət edin. Zob, zəhərli zob, düyünlü zob, zobun xronik xəstəliyi, Hashimoto xəstəliyi, hamiləlikdə zob və digər problemlər sağlamlığınıza artıq zərər verməsin. Bunun üçün çox yaxşı fürsətiniz var. Cərrah endokrinoloq Xaqan Həsənov 10 aprel Gəncədə, 11 aprel Bərdədə, 17 aprel Lənkəranda, 18 aprel Salyanda, həftənin 5 günü isə Bakıda zobdan əziyyət çəkən xəstələri qəbul edəcək. Qeydiyyat üçün 050 603 81-82 nömrəsinə zəng vura bilərsiniz. Təşəkkürlər sponsorumuza. Qısa araya fasilə ayrılırıq və ardınca bağlantılarımız olacaq. Və davam edirik elə bu məsələ ilə çox uşaqlı olanlar məsuliyyətə cəlb edilə bilər deyə bir xəbər diqqətimizi çəkdi. Əlbəttə ki, üstündən keçə bilməzdik. Hələ də qohum-qonşunun təsiri ilə ildə bir dəfə dünyaya uşaq gətirən ailələr var. Düşünürəm ki, düşünürlər ki, uşağın ruzisini Allah verər ya da dövlətdən sosial yardım almaqla övladımı saxlaya bilərəm. Bu fikirləri kulturoloq Aydınxan Əbilov bildirib. Onun sözlərinə görə müasir dövrdə qiymətlərin hər gün bahalaşdığı vaxtda 3-dən çox uşaq dünyaya gətirmək doğru deyil. Ekspert məsuliyyətsiz valideynlərin cinayət məsuliyyətinə cəlb edilməsini təklif edir. Biz də elə bu fikirlərin nəyə söykənərək dediyini birbaşa özündən eşitmək üçün. Çünki bir mənalı qarşılanmadı bu xəbər. Aydınxan bəyin özü ilə. Aydınxan bəy, sabahınız xeyir olsun. Necəsiz?
Hər vaxtınız xeyir, sizi və tamaşaçılarınızı salamlayıram. Gözəl təşəkkür edirik. Var olasınız. Aydın xanım, çox uşaqlı ailələrə niyə qarışırsınız ki, belə valideynlərin məsuliyyətə cəlb olunmasını doğrudan mı düşünürsünüz? Yəni, həqiqətən mi deyirsiniz ki, çox uşaqlı olanlar məsuliyyətə cəlb olunsun? Cəmiyyət hadisələrini sosiumda baş verən və ailələrdə baş verən hadisələri izləyən, analiz edən, bununla bağlı dövlətə, cəmiyyətə müəyyən təkidləri verən bir kulturolog olaraq dəfələrlə bu barədə fikirlərimizi bölüşmüşük. Biz çox uşaqlı ailələrə qarşı deyilik. Biz məsuliyyətsiz, planlaşdırılmamış ailə həyatını sürən, işsiz, heç bir cəmiyyətə xeyir verməyən, ölkəmizə yalnız gələcəkdə xəstə, təhsilsiz, faydası az olan vətəndaş bəxş edən ailələrə qarşıyıq. Təsəvvür edin, kapitalizm dünyasında yaşayırıq, zamanətində yaşayırıq. Bəli. Hələ də Azərbaycanda 6-8 uşaq dünyaya gətirib, sonra da bu uşaqlı qohum-qonşudan, xeyriyyətçilərdən, sosial şəbəkələrdən pul bilərək, sosial xidmətlər agentliyinə dəfələrlə müraciət edib, bu və digər dərəcədə yardımlar alan şəxslərin əhatəsindəyik. Bu insanlar nəyi düşünürlər? Bunlar xəstə, bunlara sual verəndə və tənqid edəndə deyilə ki, biz əskər yetişdiririk. Azərbaycana indi əskər yox, Azərbaycana intellektuallar, alimlər, araşdırmacılar, pedagoglar, müxtəlif sahələrdə çalışan şəxslər lazımdır. Amma 10 ailəsi, ailəsində 10 uşağı, 8 uşağı olan və indiki pullu təhsil sistemi uşaqlarımızın, tələbələrin oxumağa meyli az olan bir vaxtda, süni intellekt, kosmos dövründə belə bir insan yetişdirə bilirmi bu ailələr? Biz dəfələrlə sosial verilişlərdə və sizin ekranınızda, sizin efirinizdə də bu barədə tənqidi fikirlərini söyləmişəm. Əlbəttə, əgər bir ailə iqtisadi cəhətdən vəziyyəti yaxşıdırsa və öz gələcək uşaqlarının sağlamlığını, təhsil xərclərini ödəyə bilərsə, cəmiyyətdə yük ola biləcək vətəndaş yetişdirməyəcəksə, uşaq bir balaca yeniyetmə olan kimi onu bu əməyinə madar etməyəcəksə, buyursunlar, nə qədər istəyirlər dünyaya uşaq gətirsinlər. Amma 21-ci əsrdir, planetin az qala 8 milyardlıq əhalisi olan bir vaxtda və digər canlıların məhv olduğu bir vaxtda, hərarətin açdığı bir vaxtda, planetimizin bütün tükənən ehtiyatlarının artıq yox olduğu bir vaxtda bu qədər məsuliyyətsiz olmaq olmaz. Aydın xan bəy, bir sual da verim sizə. Məsuliyyətli ulaşdırıram, 18-ci əsrdə deyil. O dövrdə kənd təsərrüfatında müharibədə bizə oğlanlar, qızlar lazım idi. Amma indi 21-ci əsrdə, yəni insanların yaşlaşdığı, əhalinin yaşlaşdığı bir vaxtda çox uşaqlı deməli, ailələrlə, bu uşaqlarla biz dünyanın yenə də istəyiriksə, bilmirəm, bunun adını nə qoyursunuz? Valla sizin dediyiniz qədər yaxşı olsaydı, onsuz da uşaqlar elə çətin vəziyyətdə qalmazdı. Elə bu sosial məsələyə də nəzər salmaq istəyirik. Bir də bir məqam var burada. Sizcə, niyə sosial vəziyyətdə aşağı olan ailələrdə daha çox uşaq olur sanki? Çünki, baxın, biz tərbiyyə və bir araşdırdıq, gördük ki, hər iki tərəf təhsilsizdir. Qız uşağı 15-16 yaşında ya qatırılıb, ya zoran ələ verilib. Və daha çox kənd yerlərində və qohum, deməli, azlaşdı nigahlarla bunlar, deməli, bizim qarşımıza fark kimi dəlirlər. Əgər bir insan savadlı, yəni sözün savaddan getmir, orta məktəbdə normal təhsil alıbsa, o anlayır ki, bir uşağın böyüməsi üçün yalnız və yalnız məktəb xərcləri 10 mindir ilərisində. Yəni, Azərbaycan dövlət büdcəsindən 10 min manat bir uşağın xərci kimi ayrılır. Ailələr də bir o qədər və ondan da çox pul xərcləməlidir. İndi təsəvvür ki, 5 uşağı olan insan 50 mini hardan gətirəcək və hələ bundan başqa bunun xəstələnməsi var, ekoloji problemlərimiz var, qida təhlükəsizliyi var, səhiyyə ilə bağlı problemlər var, pandemiya oldu, biz insanları qapatdıq, sərhədlərimiz bağlıdır, iqtisadi vəziyyət keçirə bütün dünyada bağlanır, süni intellekt və avtomatlaşma fiziksal iş yerlərini bağlayır. Bu, öz gələcəyini, uşaqların gələcəyini fikirləşmirmi? Yəni, bunu da o tərəfə qoysaq, insanların, ümumiyyətlə, beyin mərkəzlərdə bunu deyir ki, son vaxtlar, bir ana əgər 3-dən çox uşaq dünyaya gətirirsə, onun özünün sağlamlığında problem olur, psixologiyasında problem olur. Amma bir çox ölkələrdə, üzr istəyirəm, bir çox ölkələrdə uşaq sayı artsın deyə ailələrdə müəyyən addımlar atılır. Hansı ölkələrdə o?
Elə bunu soruşmaq istəyirəm ki, həm də uşaq ailədə uşaq sayının azalması da cəmiyyət üçün problemdir də. Bu cəmiyyətdə Avropa cəmiyyətləridir, hansı ki orada qocalma çox sürətlidir. Niyə bizdə də var? 5 uşağı olan ailələr məsələn pensiyaya daha tez çıxırlar ya da onlara ev verilməsi məsələsi tez-tez gündəmədə. Bizdə 5 uşaqdan sonra həm də dövlət müəyyən miqdarda uşaqlıq verir. Yəni 120 manata çox müavinət verir hər uşağa görə. Və bu da əslində məsələn Rusiya və digər ölkələr nə qədər istəsələr də Avropa ölkələrdə əhalinin artımına səbəb ola biləcək çox uşaqlı ailələrlə biz orada çox az rastlaşırıq. Yəni tək-tük Azərbaycanda olduğu qədər yox. Və eyni zamanda onu da bildirir. Məsələn Çində əvvəl 1 uşaq aylığı vardı, sonra 2, indi 3 uşaq aylığı var. Amma əhali yenə də doğru. Ümumiyyətlə 2,3 bir qadın 2,3 uşaq dünyaya gətirməkdir ortalama ki demografik problem olmasın, əhalinin artımı normal vəziyyətdə olsun. Azərbaycanda bu var, yəni bunu biz statistik rəqəmlərdə də görürük və bizə çox uşaqlı ailələrin motivasiya edilməsinə ehtiyac mən duymuram. Amma nə Türkiyədə, nə Avropa ölkələrində çox uşaqlı ailələrə artıq rast gəlmir. Bəli, kətlərdə onlarda da problemlər var. İnşaat etməlikdə olmalarda, sosial cəhətdə problemli olan bölgələrdə, Türkiyədə də, Azərbaycanda da çox uşaqlı ailələr var. Bunları biz anlayırıq, vaxtilə, yenə deyirəm, işçi qüvvəsi lazımdır. Amma gəlin bizdəki çox uşaqlı ailələrə baxaq. Deməli ki, uşaqların çoxunu biz tələf edirik və oğlan uşaqlarını saxlayırlar, həmin çox uşaqlı ailələr. Bəzən görürsək ki, 5 oğlan uşaqı, 200 uşaqı və s. belə ailələr rast gəlir. Amma mən yenə deyirəm, bu ailələr yaxşı, uşaq dünyaya gətirsə də əla edirsiniz. Dövlətdə yardım istəyirsə, dövlət imkan daxilində 120-yə yaxın kəfalət və pensiyalar və digər təyinatlı pul vaidi ilə köməklilər edir. Amma mənim rast gəldiyim bir neçə ailə var ki, sosial məsuluq idarəsi onlara 20 keçi boyun verib, heyvan verib, şeylərini düzəldir. Həmin adamlar bir ildən sonra onları yiyib dağıdıblar. Amma ata ya öz keflərinə onu sərf edib, ya əyyaşlıq etməklə məsul olur. Təzədən yenilə sosial verilişlərə çıxıb bizə kömək edin deyirlər. Və onlarla maraqlanmışdı, görürsün, uşaqlarının heç birinin sənədi yoxdur. Eyni zamanda təhsillə bağlı problemlər var, məktəblərə getirir və uşaqların böyük ədəti səsidir. Sizinlə tam razı ola bilmirəm. Çox təəssüf ki, təşəkkür edirik bağlantıya qoşulduğunuza görə. Çünki mən özüm dəfələrlə çəkilişdə olmuşam. Bəzi çox uşaqlı ailələr var ki, hətta o ailə sahibi çobanlıq eləyir. Əkin biçinlə məşğul olur, amma uşaqların hamısına təhsil də verir, diplom da alır, yeri yerinə yerləşdirir də. İstisna olur. Niyə elə tək uşaqlı ailələr var ki, onlar sosial yardım istəmirlər? Az uşaq olanlar sosial yardım. Bu insanın asılıdır məncə. Biz de şəxsən razılaşıram ki, həmin ailələri tapaq, gətirək, televiziyada qəhrəman edək. Mən də sizə çox sağ ol gələm. Bax, belə ailələr bizə lazımdır. Yoxsa ki, 30 yaşında artıq təkcə... O məqamda sizinlə razıyam ki, kiməsə ümid olub uşaq dünyaya gətirmək olmaz. Nə vaxtsa mənə nəsə eləyəcəklər. Mən bir ailə də tanıyırdım, elə sizin dediyiniz kimi. Getdim çəkilişə, 9 dənə uşaq var evdə. Böyük uşaq, böyük qızı ərə verib, qız da əri ilə gəlib atanın evində. Evin ortasından pərdə çəkiblər, ər-arvat bunlar bu tərəfdə qalır. 8 uşaqla ata-ana bu tərəfdə. Deyirəm ki, qardaş, bu fikirləşmirdin ki, sənin bir damın da yoxdur. Dedilər ki, 5 uşaqdan sonra çox olanlara ev veriləcək. Sənə verirdi bir tutalım 3 otaqlı mənzil. Sən o 3 otaqlı mənzildə yenə 9 uşaqla necə yaşayacaqsan ki? Bu razıyam sizə, belə düşüncəli olanlar da var. Amma bilmirəm indi bunları məsuliyyətə cəlb eləmək nə qədər. Qısaca ekonomistlərdə Zaydıxan müəllim, qısaca. Bir çox fikirlər var ki, uşaq pulu verilməli, verilməməli. Əgər imkan varsa dövlət əlbəttə verir bunları. Amma bu Rusiyadakı kimi, yəni sertifikat olmalıdır, pul formasında yox. Sertifikat ki, həmin ailələ uşaqlara onu sərf eləsin, öz keflərinə yox. Ya ev alması, ipotekanın üçün ilkin kapital kimi istifadə etsinlər, ya təhsil haqqı versinlər və s. Çox sağ olun. Aydındır, təşəkkür edirik. Minnətdarıq Aydın xan məlim, təşəkkür edirik. Ətraflı fikirlərinizə görə efir vaxtımız o qədər məhduddur ki, yəni bu qədər geniş danışacağımızı düşünmürdün. Çox ətraflı, maraqlı fikirlər səsləndirdiniz. Razılaşdığımız oldu, razılaşmadığımız oldu, fərq eləmir. Bütün hallarda məncə bu uşaq sayından asılı olmayaraq, kiminsə ümidinə arxain olub, uşaq dünyaya gətirilirlərsə, onlarla bağlı bir tədbir görülsün. Hə, bir uşaq da olsa, 5 uşaq da olsa, sən böyütməlisən bunu, dünyaya gətirmirsənsə. O uşaq heç kimə məktub yazıb dünyaya gəlmir ki, sən onu dünyaya gətirirsən, sən istəyirsən, ailəm dağılmasın, uşaq olsa problem azalacaq deyə təfəkküründə bilirsiniz nə qədər uşaqlar dünyaya gəlir, sonrasında da daha da bərbat vəziyyətə düşürlər. Əlbəttə. Sponsorumuzun vaxtıdır.
hazırda sponsoru sizə təqdim edirik. Hə, əgər siz halsızlıq, yorğunluq, əzginlik, saçların tökülməsi, dərinin quru olması, səbəbsiz çəkinin artması, azalması narahat edirsə, mütləq həkimə müraciət edin. Zob, zəhərli zob, düyünlü zob, zobun xroniki xəstəliyi, Haşimoto xəstəliyi, hamiləlikdə zob, digər problemlər sağlamlığınıza artıq zərər verməsin. Bunun üçün çox yaxşı fürsətiniz var. Cərrah endokrinoloq Xəqani Həsənov 10 aprel Gəncə, 11 aprel Bərdə, 17 aprel Lənkəran, 18 aprel Salyanda olacaq. Həftənin 5 gündə Bakıda zobdan əziyyət çəkən xəstələri qəbul edir. Qeydiyyat üçün 050-603-8182 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Həkimə uğurlar arz oluyuruq və digər bir xəbərlə davam edirik. Kişilərin sayının azalmasından bağlı bir xəbər var. Tam kişilərin yox, elmdə və təhsildə azalması. Bəli, elm və təhsildən azalması. Orta təhsil kişilər çoxdur sözcə... belə, kişilərin çoxluğu əziyyət verir. Sağ ol. Təşəkkür edirəm gözəl fikirlərinə görə. Yox da, oğlan qız nisbətində kişilərin sayı çoxdur. Təbii. Tam orta təhsil səviyyəsi üzrə martın 3-də keçirilmiş buraxılış imtahanında 300 bal toplayan 14 şagirdin 13-ü qızdır. Bunu Elmlər Akademiyasının Folklor İnstitutuna aparıcı elm işçisi Elyar İslamoğlu deyib. Son vaxtlar elm işlə məşğul olanların, akademiyada çalışanların əksəriyyəti qadınlardır. Orta məktəblərdə də qadın müəllimlərin sayı üstünlük təşkil edir. Kişilər həm elmdən, həm təhsildən, məktəbdən sürətlə uzaqlaşırlar. Yəqin ki, əsas səbəb də maaşdır. İlyar bəy özü də belə fikirləşir. Bağlantımız da olacaq bu məsələ ilə bağlı. Azərbaycan Milli Elmlər Akademiyasının əməkdaşı Əpoş Vəliyev bizimlə birbaşa bağlantıda olacaq. Sabahınız xeyir olsun, Əpoş bəy. Sabahınız xeyir olsun, hər vaxtınız xeyir olsun. Bütün tamaşaçılarımızı da salamlayıram. Təşəkkür edirik. Sizin bir fikriniz oldu. Sosial şəbəkələrdə diqqətimizi çəkdi bizim də. Kişilər elmdən və təhsildən uzaqlaşırlar. Bunun da səbəbləri barədə yazmışsınız. Bir də özünüzdən eşidək. Ümumiyyətlə, bu uzaqlaşmanın səbəbini nədə görürsünüz? Belə bir aktual mövzuya diqqət aydığınıza görə təşəkkür edirəm. Bəli, son illərdə elmdən, təhsildən kişilər uzaqlaşırlar. Bunun da əsas səbəblərindən biri karyera qurmaq məsələsidir. Ona görə karyera qurmaq məsələsidir ki, bugün reallıqdan danışmalıyıq. Hər hansı bir şirkətdə, firmada və yaxud da hər hansı bir başqa bir sahədə, acizədə bir ambarda işləyən, marketing şöbəsində işləyən bir şəxs Milli Elmlər Akademiyasının alimindən, elmişdən daha çox maaş alır. Və yaxud da ki, institutda çalışan şəxsdən daha çox maaş alır. Ona görə də oğlanlar daha çox düşünürlər ki, mən 4 ilimi institutda sərf eləyim, xərc çəkim, ali təhsil alım, sonradan gəlib kariyerə qurana qədər artıq bizneslə məşğul olan və yaxud da hər hansı bir özəl sahədə çalışan şəxs məndən daha çox maaş alacaqdır. İkinci bir səbəb də elə maaş azlığıdır ona görə ki, biz bir neçə gün bundan əvvəl bir alimin, professorun kirayə pulunu ödəyə bilmədiyi üçün küçədə qaldığın şahid olduq. Bəli. Əmin olun ki, bugün gənc alimlərin də əksəriyyəti kirayədə yaşayır və onların ev təminatı ilə bağlı, istərsə də maaşı ilə bağlı son illərdə heç bir artım filan yoxdur, yenilik yoxdur. Mən özüm də kirayədə yaşayan belə demək olarsa gənc alimlərdən həm də uzun illərdir ki, az maaşla elmə xidmət edən şəxslərdən, elmişlərdən biriyəm. Mən düşünürəm ki, əgər başqa sahəni seçsəydim, bugün mənim dolanışığım da, imkanım da daha yaxşı olardı. Sadəcə bir çox alimlərin, elmişlərin çəkdiyi zəhmətə heyfi gəlir və onlar elm sahəsini ata bilmirlər, çünki uzun illərimizi vermişik elm sahəyə. Elə orta məktəblərdə də kişi müəllimlərinin sayının azlığı sırf maaşla bağlıdır, amma bunun fəsadlarını ölkə olaraq, məmləkət olaraq, cəmiyyət olaraq ödəyəcək. Təbii ki, orta məktəblərdə siz son illərdə görürsünüz də, həm saxlanma halları, həm narkotiklə bağlı, həm döyülmə halları, həm elə dərs pozuntuları sayı çoxalıbdır. Əgər kişi müəllimlər orta məktəbdə çox olsa, bu halların qarşısını ala bilərlər, kişi müəllimlərdən çəkinirlər. Xüsusilə məktəb direktorlarının kişi olması, direktor müavinlərinin kişi olması daha yaxşıdır. Eləcə də həm də orta məktəbdə kişi müəllimlərin olduğu oğlanların kişi kimi formalaşmasına çox təsir edir. Son vaxtlar yəqin ki, görürsünüz də biraz oğlan uşaqları tamamilə fərqli formada formalaşırlar. Buna biraz da o gündəmə yaxşı, mən gələn... Mən sizə bir sual da verim o zaman. Kişilərin bu sahədə sayının azalması cəmiyyət üçün hansı fəsadlar var ümumiyyətlə, tək məktəblərdə deyil ümumiyyətlə? Ümumiyyətlə, cəmiyyət üçün fəsadları həddindən artıq ağırdır. Çünki kişilər artıq kariyera qurmurlar. İstər elm sahəsi ilə mən bağlı demək istəyirəm. Məsələn, xanımlar xarici konferanslara, beynəlxalq konferanslara çox gedə bilmirlər. Ailə məsələsi var. Bunların analıq məzuniyyəti olur. Digər məsələlər var ki, həyat yoldaşı qısqanır. Kişilər daha rahat beynəlxalq konferanslarda iştirak edə bilirdi, xaricə gedə bilirdi.
Eləcə də kişilərin orta məktəbdə olması oğlanların bir fərd kimi, kişi kimi formalaşmasına təsir edirdi. Bəs yaxşı, cins balansını necə qoruyaq? Əpoş bəy, bəs cins balansını necə qoruyaq? Balansı qorunması, təhsil verilir məsələlər. Kişilərə çox maaş verilməsi də çıxış yolu deyil də burada. Maaş məsələsi, birinci növbədə ümumiyyətlə maaş elm sayəsində maaş məsələsi artırılmalıdır. Yəni bugün çox azdır elm sayəsində maaş. Elmlə məşğul olanlar düşünürlər ki, digərləri məndən daha yaxşı qazanacaq. Həm də axı ailə başçısıdır kişilər. Qadınlar, məsələn, çoxlu qadınlar var ki, kariyerə qurmaq üçün yox da, sadəcə evdə oturmamaq üçün, evdə darıxdığından gedib işləyənlər var. Amma kişilərdə bu belə deyil ki, ailə başçısıdır, məcburdur işləməlidir, ailəsini dolandırmalıdır, uşaqlarını böyütməlidir. Aydın. Ona görə mütləq sayda elm sayəsində maaşlar mütləq artırılmalıdır və stimullar olmalıdır. Yəni kişilərin elmə qayıtması üçün, orta məktəbə qayıtması üçün mütləq stimul olmalıdır. Təşəkkür edirik. Əpoş Vəliyev bizimlə ki, bütün birbaşa bağlantıda. Gəzmək üçün ya da harasa getmək İlmir üçün Akademiyasının işləyir. Ki, bu deməli, məktəblərdə elm və təhsil sahəsində kişilərin sayının azlığına diqqət çəkən bir məsələni ictimailəşdirmişdi. Elə qadınlarımız var ki, onlar özləri də ailə saxlayırlar. Təbii ki, bununla əlaqəli bir amma şey ümumiyyətlə nəzərdə tutulur. Amma bütün hallarda əlbəttə ki, elm sahəsində əmək haqqlarının çox olmasını biz də dəfələrlə gündəmə gətirmişik. Alimlərin vəziyyəti ilə bağlı problemlər var. O sonuncu xəbəri də biz təqdim elədik. Hərçənd o alimin özü də belə düşünürəm ki, yəni uzun illər Türkiyədə Qazi Universitetində işləyib, orada da əmək haqqları o qədər az deyil. Yəni kifayət qədər məbləği olub, hardasa özü də bilmirəm mən hansı formadasa yəqin ki özünə bir gələcək üçün nəsə nəzərdə tutmayıb, çünki adamın əli hər zaman pul gətirmir də, o pul gətirəndə gərək qədrini də biləsin. Biz ayrılan vaxtın artıq sonuna gəlib çatdıq. Bir təbrikim olacaq. Daha doğrusu iki təbrikim olacaq. Birincisi Şəki Dövlət Dram Teatrının baş rejissoru, əməkdar incəsənət xadimi Mirbala Səliminin doğum gündür. Təbrik edirəm. Ona qucaq dolusu salamlarımızı göndəririk. Bir də anamın təbriki var. Əmsi qızı Məsafət xanımı təbrik edir. Hər kəsə təbrik ünvanlayırıq bugün doğum günü qeyd edən. Əlimdə qaldı, bu qədər təbrik əlimdə qaldı. Hər kəsi təbrik edirik. Səsləndirə bilmədim. Ümumi olaraq. Özünüzü qoruyun. Yazan əllərinizi baxan gözləriniz var olsun. Görüşərik, hələlik.